Sabahınız hayır olsun. Düşünürəm ki, birinci günümüz kifayət qədər maraqlı oldu. Çünki sözün açığı, biz düşünmüşdük ki, ən birinci günlə ikinci gün arasında balans yarada bilək. Bir növ həm birinci gündə aktual çıxışlar olsun, həm ikinci gündə aktual çıxışlar olsun. Çox sevindirici haldır ki, bugünkü durumda birinci gün bizim... Mənim fikrimcə, keçmiş forumların birinci günündən daha aktual olubdur. Buna görə o deməkdir ki, bugünkü günümüzə daha çox məsuliyyət düşür. Hər zaman olduğu kimi, ikinci gün birinci hissədə adam çox az olur. Çünki birinci gün hamı tam iş günündə olduğu üçün, yəqin ki, ikinci gün insanlar iş yerindən bura gəlirlər. Və təbii ki, iş yerinə gələn kimi onları buraxmaq istəmirlər, suallar və s. və s. İkinci günümüzün əsas çıxışları, əsas istiqamətləri təqdimatdan da gördüyünüz kimi 3 panelin üzərində cəmləşəcəkdir. Mən düşünürəm ki, son dərəcə maraqlı, son dərəcə lazımlı çıxışlarımız olacaqdır. Ancaq mən ümumi olaraq sizi 3-cü panelə diqqətinizi fokus etmək istəyirəm. 3-cü paneldə biz demək olar ki, Milli Marketing Forumlarında ilk dəfə olaraq pərakəndə ticarətdən danışacaq. Niyə görə pərakəndə ticarətdən danışmaq qərarına gəlmişik və nəyə görə düşünürük ki, pərakəndə ticarət mütləq qaydada Milli Marketing Forumun bir ayrılmaz tərkib hissəsi olmalıdır. Birincisi, ona görə ki, marketingin ən son nöqtəsi və ya marketing dediyimiz zaman müştərinin qərar verdiyi nöqtə olur mağaza, satış nöqtəsi. Bu nöqtəyi nəzərindən çox zaman deyirlər ki, marketingin aynası mağazadır. Hətta istehsalda olan şirkətlər üçün belə, hətta business to business, xam mal istehsal edən, avadanlıq istehsal edən şirkətlər üçün belə, ən son qərar nöqtəsi mağazadır. Biz üçüncü paneldə mağazaçılıq, mağaza açmaq yolları, Azərbaycanda böyük mağaza şəbəkələrinin bugünkü vəziyyəti, böhranın onlara təsir etmə səbəbləri haqqında söhbət edəcəyik. Və mən ilk olaraq pərakəndə forumda pərakəndəçiliyi gözləyən 10 trend barədə söhbət edəcəm. Bu trendlər 10 olsa da, mən bunları 2 yerə bölmüşəm. Birinci 5 trend olacaqdır Azərbaycanda pərakəndəçiliyi gözləyən 5 məsələ. İkincisi olacaq qlobal pərakəndəçilik trendləri, qlobal pərakəndəçilik istiqamətləri. Bu nöqtəyi nəzərindən düşünürəm ki, birinci çıxışı olaraq biz çalışacaq 10 dənə pərakəndəçilik haqqında danışacaq. Bundan sonra ölkənin ən böyük 3 pərakəndəsi fərqli-fərqli istiqamətlərdə. Aras supermarketlər şəbəkəsi, bugün Azərbaycanda demək olar ki, hara boşdursa sabah görürsən ki, orada Araz var. İkincisi, Bakı Elektroniks. Yenə də kifayət qədər Azərbaycanda pərakəndəçiliyi yüksək səviyyəyə qaldırmış bir şirkətdir. Və üçüncü pərakəndəçilik spikerimiz Mado. Mado bizim hamımızın demək olar ki, gündəlik oturduğumuz nöqtədir və bir növ son istehlakçı ilə brendin qarşılaşdığı ən çox, ən aktiv yerlərdən biridir. Bu üç istiqamət olacaqdır. Bundan başqa, biz pərakəndəçilik panelində sıfır investisiyayla, sıfır investisiyayla, bahalı investisiya tələb edən pərakəndə şəbəkəni necə qurmaq olar haqqında mən öz təcrübəmdən söhbət edəcəm. Əgər kimin üçünsə şəxsi biznes qurmaq, əgər kimin üçünsə öz biznesini yaratmaq maraqlıdırsa, çox vacibdir ki, üçüncü paneldə iştirak edəsin. Çünki mən özüm etdiyim yollardan istifadə edəcəm ki, mən mağaza açanda bugün mənim təxminən Jorman studiyanı saymasaq 6 dənə dükkanım var. O dükkanların hər biri çox investisiya tələb edən sahələrdir və mən bunları açmaq üçün sıfır pul xərcləmişəm. Sıfır pul. Mən danışacağım ki, bunu necə etmək olar? Mən düşünürəm ki, ikinci günümüz birinci gündən heç də az bilik, fayda, praktika yüklü olmayacaqdır. Sizin hər birinizi maraqla, ürəklə ikinci gündə iştirak etməyə dəvət edirəm. Düşünürəm ki, hamımız birlikdə çox şeylər öyrənəcəyik, bir-birlərimizlə biliklərimizi paylaşacaq. Çox sağ olun, uğurlar. Beləliklə, sizi çox gözlətmədən növbəti panelə keçirik, müştəri davranışları paneli. Rəkan Bağırov, buyurun. Auditoriyanı salamlayıram. Məlumat üçün bildirim ki, keçən il müştəri davranışları panelini bizim dostumuz Lahiyyənin təşkilatçılarından İlkin
Manopova varmışdı. Maraqlananlar internetdən əldə edib baxa bilərlər. Deməli müştəri davranışları paneli, ümumiyyətlə müştəri davranışları hesab edirəm ki, siz də marketoloq kimi təsdiqləyərsiniz ki, ən maraqlı və ən çətin sahədir. Çünki marketingin, pazarlamanın həm əvvəlində, həm sonunda zaten müştəri dayanır. Mən bu yaxınlarda müştəri davranışları ilə bağlı manifest oxuyurdum. Orada bildiyim iki maddəyə rast gəldim, amma üçüncü maddəni bilmirdim. Deməli, birinci maddə müştəri hər zaman haqlıdır. Birinci maddə müştəri haqlıdır. İkinci maddə müştəri hər zaman haqlıdır. Üçüncü maddə isə müştəri mənim üçün yenilik idi. Müştəri haqlı olmayan zamanlarda birinci və ya ikinci maddə keçərlidir. Yəni, bunun özü göstərir ki, doğrudan da müştəri davranışları hər zaman aktual mövzudur. Müştəri davranışlarına təsir edən faktorlar bilirsiniz ki, müxtəlifdir. Burada sosial faktorlar var, psixoloji faktorlar var, şəxsi faktorlar, yəni demografik təcrübə faktorlar var, marketing səyləri var, iqtisadi faktorlar var. O baxımdan hər situasiyada müştərinin davranışları dəyişir. Hətta nəzərə alsaq ki, kompüterlər meydana çıxdı, internet meydana çıxdı, kredit kartları meydana çıxdı. Hətta onu da deyim ki, neft amilinin özü belə istehlakçı, yəni müştəri davranışlarına təsir edən böyük faktorlardan biridir. Biz özümüz 2012-ci ildə bizə xaricdən müraciət eləmişdilər. Azərbaycanda keçiriləcək Avropa oyunlarından bağlı. Biz hökumət dövlət olaraq müraciət eləmişdik ki, Avropa oyunlarını Azərbaycanda keçirmək istəyirik. İnsanların, müştərilərin, istehlakçıların davranışını, fikirlərini öyrənmək istəyirdilər. Bizə müraciət eləmişdilər. Biz sorğunu keçirdik. Məlum oldu ki, 96-97% insanlar Azərbaycanda Avropa oyunlarının keçirilməsinə dəstəkçidirlər. Amma hal-hazırda biz may ayın 1-də sorğu keçirdik. Məlum oldu ki, artıq fikirlər, yəni Azərbaycanda gedən bu proseslərə görə sorğu may ayın 1-i başlayıb, 15-i bitibdir. Vəziyyət dəyişilib, təxminən bir 20%-ə yaxın fikir dəyişilibdir. Dəstəkləməyənlər və yaxud da dəstəkləyirəm, həm dəstəkləməyənlər çoxalıbdır. Yəni, göründüyü kimi vəziyyətə görə müştəri davranışları da dəyişə bilir. Biz devalivasiyadan respondentlərə suallar ünvanladıq. Məlum oldu ki, yenə də artıq bu ildən, yəni devalivasiyadan sonra istehlakçıların davranışı dəyişibdir. Məsəl üçün, deyək ki, aktual mövzulardan biri bu kredit məsələsi ilə bağlıdır. Məlum oldu ki, kəskin sürətdə kredit götürmək istəməyənlərin sayı artıb devalivasiyadan sonra. Turist kimi gidənlərin sayı artıq Azərbaycanda bu il azalıb, əsasən də xaricə. Əvvəllər deyək ki, 20-25% təşkil edilsə, indi 12-13%-ə yenibdir xaricə turist kimi gidənlərin sayı. Deməli, biz bayaq qeyd elədim ki, neft amilinin özü belə istehlakçı davranışlarına təsir edən amillərdən biridir. Dünən burada da o fikir səsləndi. Ümumiyyətlə, araşdırmalar göstərir ki, neft istehsal eləyən ölkələrdə, yəni tipik bu xas olan bir məfhum, bir meyardır, maliyyə sektoru, informasiya və texnologiyalar sektoru, bir də turizm sektoru hərəkət verici qüvvə olur həmin ölkələrdə.
Yəni bizim kimi bizim ölkədə baxdıqda eyni istiqamət bizdə də davam edir. Bunun özü birbaşa istehlakçıların davranışına təsir edən vacib faktorlardan biridir. Bizim araşdırmalar göstərir ki, ailə gəlirləri artdıqca, faiz nisbəti ilə artdıqca qidiyə, yeməyə xərclənən pul azalır. Məcburi ödənişlər, geyimə xərclənən vəsaitlər demək olar ki, dəyişməz qalır. Amma məcburi olmayan və lüks xidmət və məhsullara xərclənən vəsaitlər nisbətən artır. Bu, yenə də faktor kimi qeyd edim ki, müştəri davranışlarının çox müxtəlif və yaxud da çətin olmasından irəli gələn məsələdir. Mən burada onsuz da kifayət qədər vaxt gedibdir deyə çox uzatmayım. Əvvəlcə qeyd edim ki, burada da dünən qeyd olundu. Yəqin ki, İlkin müəllim kitabları hələ bitməyibdi. Yaxşı, yəni yaxşı dediyimiz keyfiyyətli, yaxşı necə qəbul edirsə eləyin. Diqqət çəkən suallar olduqda həmin sual verən insanlara İlkin müəllimin kitabından hədiyyə təqdim olunacaqdır. Xahiş edirəm, paneldə aktiv olasınız. Deməli, panelin iştirakçılarından Fəxri Ağayevi səhniyə dəvət edirik. Biznes konsultantdır. Əvvəlcə qeyd edim ki, panelin iştirakçıları özləri haqqında kifayət qədər məlumat verərlər. Ramin Məmmədov Bakı Sığortadan, Altın Novruzov Sirabdan, Namik Bayramov Yellow Ad'dan sponsorlardan biri. Bizə deyilənə görə tanıtım olmalıdır videodan. Ona baxaq, sonra artıq çıxışlara keçəcək. Üçün söz Fəxri Ağayevə verilir. Təşəkkür edirəm. Mən ilk öncə hər zaman olduğu kimi çalışıram, mikrofonsuz danışım. Arxa sıradakılar məni rahat eşidirmi? İkinci yenilik hansını ki, mən burada eləmək istəyirəm, mən prezentasiya çıxış eləmək istəyirəm. Mən əslində prezentasiyanı hazırlamışdım. Prezentasiyada animasiyalar çox olduğuna görə mən dünən saata baxdım. Hər çıxış edən şəxs 15-45 saniyə arası vaxt itirdi. Sırf çevir demək üçün. Ona görə mən düşündüm ki, mən prezentasiyasız çıxış edəcəm. Və bizim bura gəlmədən öncə bizim son iclasımızda spikerlər arasında olan iclasda Teymur müəllim çox maraqlı bir məqam dedi. Mən dedim ki, mənim prezentasiyam slaytlar azdır, amma animasiyalar çoxdur. Teymur müəllim dedi ki, bəs ümumiyyətlə işıqlar kəsilsə forum ləğv olunmayacaq. Ona görə biz hər ehtimala qarşı çıxışımızı prezentasiya edə bilməliyik. Mən ilk öncə çıxışıma başlamadan öncə təşkilatçılara, təşəbbüslərinə görə təşəkkür eləmək istəyirəm. Mən düşünürəm ki, bu Azərbaycanda ancaq marketing camiasının və marketing cəmiyyətinin mütəxəssislərinin inkişafı üçün istiqamətləndirilmiş bir layihə deyil. Mən düşünürəm ki, bu Azərbaycanda ümumilikdə biznesin inkişafına dəstək və təkan verəcək bir hadisədir. Buna əlavə olaraq mən diqqət etdim, auditoriyanın böyük hissəsi
gənc mütəxəssislərdir. Bizim gənclərimizin belə gözəl havalı olan bir gündə bu salona toplanıb təcrübəli insanların biliklərini almaq üçün gəlmələri çox ciddi bir göstəricidir. Mənim bugünkü çıxışım əsasən müştəri davranışları haqqında olacaq və mən bir suala cavab verəcəm bugün. Biznesi kim idarə edir? İdarəçilər mi? Şirkət sahibləri mi? İnvestorlar mı? Dövlət mi? Və müştəri mi? Və biznesin idarə edilməsinə istiqamət verən kimlərdir? Buna keçmək üçün və bunu bu sualın cavabını vermək üçün mən iki modelə sizlərlə bərabər baxmaq istəyirəm. Birinci model Azərbaycanda klasik bir durumdur. Bir istehsalçı şirkət düşünün. Bu istehsalçı şirkət su istehsal edir. Hər hansısa bir su, brendin adı çox da vacib deyil. Və həmin istehsalçı şirkət müəyyən xərclər çəkir. Bu suyun Fəxri Ağayevin qarşısına çıxartmaq üçün. Birincisi, istehsalat sahəsini qurur. 5 milyon yatırım yatırır. İstehsalat sahəsindən sonra ambar sahəsi olmalıdır. 2 milyonluq ambara yatırım, 1 milyonluq ambarda məhsulları olur. 9 regionumuzda distributor şəbəkəsini qurmalıdır. 9 regionun hər birində 500 minlik ambarlarında məhsulları olacaq. Oradakı işçilərin maaşlarını ödəməlidir, xərclərini ödəməlidir. Hər bir regionda toptancı və dealer mağazalar şəbəkəsinin xərcləri var. Bütün bunlara şəbəkəyə əlavə olaraq bu həmin istehsalçı şirkətin xam maddə ambarı olmalıdır və həmin xam maddə ambarında plastik və su xam maddə olaraq toplanmalıdır və yolda olan xam maddə xaricdən gəlir. Toplam olaraq bu şəbəkədə həmin istehsalçı 15 milyon pulunu yatırır. Amma klasik bir durum, həmin şirkət düşünür ki, mənim üçün ancaq satış vacibdir. HR, biznes proseslərin optimallaşdırılması, şirkətdə işləyən işçilərin effektivliyi, şirkətdə çalışan insanların motivasiya sistemi, bunların motivasiyasının ancaq satışa yox, bir də görülən işin keyfiyyətinə bağlanması çox da vacib deyil. Mənim məqsədim ancaq satışdır və məhsul gəlir mənim, sizlərin müştərilər olaraq qarşımıza və mən həmin o suyu alıb-almamaq üçün mən bu 20 qəpi ilə qərar verirəm. Mən qarşıma məhsulu doğru yerləşdirilməsə şirkət, mənim şirkətin çünki merchandisingi yoxdur, şirkətin ambarında 2 milyonluq hazır məhsul var, FIFO sistemi, just-in-time sistemi haqqında məlumatları yoxdur, peşəkar idarə etmə sistemi yoxdur, ona görə ölü pullar yatır orada və bütün bu şəbəkə mən həmin o 20 qəpiyi vermədiyim təqdirdə domino daşları kimi tökülməyə başlayır. Şirkət sahibləri düşünür ki, nəyək bu durumda? Təbii, mənim ciddi ancaq satış personalına ehtiyacım yoxdur. Mənim satış peşəkarlarına ehtiyacım var. Hansını ki, motivasiyası yüksək olacaq və onların motivasiya sistemini quracaq HR-lara ehtiyacım var. Mənim güclü marketing, mənim güclü merchandising mütəxəssislərinə ehtiyacım var. Mənim şirkətimdə hər bir işçim, 1000 nəfər, 1200 nəfər işçimin hər biri maksimum effektiv şəkildə işləməlidir ki, mənim ümumi effektivliyim artsın. Amma bunlar çox da önəmli deyil, çünki mən ancaq satışı düşünürəm. Bu bir model, müştəri 20 qəpiklə öz səs haqqını istifadə edir və şirkətin bütün yatırımları, domino daşları kimi düşə bilir. İkinci model, son dönəmlərdə Azərbaycanda ən populyar olan insanların hamının müzakirə elədiyi devalvasiya və böhran üzərində düşündüyüm, hazırladığım, beynimdə düşündüyüm bir modeldir. Əslində, devalvasiya bizim biznesdə illərdir toplanan sıxıntıların, yaraların, örtülərinin üstünü açan son bir damlaydı. Azərbaycanda biznesin bu gündə hal-hazırda qarşılaşdığı sıxıntılar ancaq devalvasiyadan deyil. İllərdir biznesdə ancaq istiqamətləndirmə satış, istiqamətləndirmə ancaq maddi imkanlara olduğuna görə, digər idarə etmə sistemlərinə əhəmiyyət verilmədiyinə görə oldu. Devalvasiya sadəcə biznesin üzərində olan sıxıntıların üstünü örtən örtüyü açdı. Zamanımız məhdud olduğuna görə mən müştərilər və firmalar böhrandan öncə və böhrandan sonra davranışları necə olub və bunların davranışları bir-birinə necə təsir eləyib mövzusunda qısa ana başlıqları deyəcəm, detallara gedə bilmirəm, zaman sıxıntımız var.
Müşteriler böhrandan önceki durumda gayri real hayat tarzı yaşayırlar, ümumi olarak deyirəm, ve gayri rasyonel kararlar alırdılar. Xərclər esasen gelirlerden daha üstündü. İnsanlar istehlak isteklerini ve istehlak artımını öz isteklerini esasen borçlanma vasitesiyle üstünü örtürdüler. Ve tabi ki banklar tarafından temin edilen, rahat elde edilen, edilebilen kreditler sayesinde insanlar ihtiyaçlarını karşılayırlar ama uzun vadede borçlanmış olurlar. Şirketler tarafına baksak, ümumi olarak şirketlerde satış artırdı. Çok ciddi şekilde ve şirketlerin ana məqsədi artan istehlakın karşılanmasıydı. Şirketler büyüyürdü, coğrafi olarak, fiziki olarak. Qazaxıstanda şöbələr açılırdı, Gürcüstanda, Rusya girdi şirket. Ama burada esas sıkıntı oydu ki, şirket həz edə bilməyəcəyi böyük bir yükü özlərinə götürürdü. Şirketin büyümesi ancaq satışla olmaz. Şirketin büyümesi, şirketin daxilində olan biznes proseslərin optimallaşdırılması, işçilərin effektivliyi, HR sistemi, idarə etmə sistemləri, müasir idarə etmə sistemlərinin icra olunması çox vacib məsələlərdir. Bizdə təəssüflər olsun ki, şirkətlər marketing, reklam və PR-a möcüzəvi bir dəyinək olaraq baxırlar, möcüzələr gözləyirlər, dağılmış bir şirkəti düzəldəcək bir möcüzə. Dünən çıxış edən agentliklər haqqında danışan insanlardan mən də onu gördüm. İkinci məsələ, müştəri xidmətləri, sözləri, müştəri bizim baş tacımızdır. Müştəri bizim üçün çox vacibdir kimi sözlər əsasən slogan xarakterli oldu. Onun dərindən şirkətlər getmirdi və ən əsası, şirkətlər qısa müddətli düşünməyə başladılar. Son 4-5 il ərzində şirkətlər uzun müddətli strategiya, insanların, mən bir neçə şirkətə konsultasiya verdiyim şirkətlərdə bunu gördüm. Satışa götürdüm, insanların satış personalıdır, amma satış peşəkarı deyil. Çünki satış personalı ilə satış peşəkarının arasındakı bir dənə fərq var, daxili motivasiyası. 100 nəfərdən işə götürdüyüm satış mütəxəssisinin yüzünə də bir sual verirdim ki, niyə satış işinə gəlirsən? Müəllim, neyiniyim, başqa iş yoxdur. Ya avtobusa gedəcək, ya satış mütəxəssisi olacaq. Böhran oldu, heç kimin gözləmədiyi bir hadisə baş verdi. Uzun müddət biz stabillik, uzun müddət bizə bir problem olmaz. Almanya'da artım 2010-cu ildə 2% oldu, bizdə 37% oldu. Ve biz düşünürdük ki, biz Almanya batır, eleşirirdik ve batıb artıq, batmaqdadır. Almanya'nın biz İlkin Bey'le, bu Embaut'da beraber işlendi, İlkin Bey mənə misal çekmişti. Almanya'nın ancaq mebel sektorunun illik dövriyəsi 40 milyard avrodur, səhv eləmirəmsə. Yəni, müqayisə olunmayacaq qədər miqyaslar və miqyalar var orada. Böhran oldu və təbii ki, bu böhrana birinci növbədə reaksiyanı verən müştəri oldu. Müştərin reaksiyası belə oldu ki, müştəri birinci növbədə müştərin psixologiyası değişdi. Müştəri ancaq qiymət, ancaq keyfiyyət və ya ancaq xidmətə artıq əhmiyyət verməyə başladı. Müştəri doğru nisbətdə, hər hansısa bir məhsulda, aldığı məhsulda doğru qiymət, doğru xidmət və doğru keyfiyyət nisbətlərini axtarmağa başladı. Və ən əsası, burada Rekan Bey çıxış edəndə kreditə artıq istəyin azalmasından 20% dediniz. İnsanlar artıq real həyat tərzinə dönməyə başladılar. Yəni, mən ətrafımdakı insanlarda da görürəm, 1000 manat maaş alan bir gənc ildə 2 dəfə İspanya gedir. İspanyadan bezmişəm, deyir, kreditlə gedir. İdarə elədiyi avtomobil kredit, ev ipoteka, yəni insan 1000 manatlıq əldə elədiyi gəliri bir şəkildə paylayıb gələcəkdəki öhdəliklərinə. İnsanlar real pulun artıq qiymətini bilməyə başladılar və müştərinin ümumi bir psixologiyası dəyişdi. Bunun şirkət tərəfi, şirkətlərin birinci növbədə təbii ki, müştərinin psixologiyası dəyişəndə, müştəri davranışları dəyişəndə, müştərinin firmaların birinci növbədə idarə etmə fəlsəfəsi və şirkətlərə baxış açıları, müştərilərə baxış açıları dəyişməlidir. Müştəri xidmətlərini bizdə təəssüflər olsun ki, bir çox yerlərdə, hər yerdə belə deyil, bir çox yerlərdə bahalı avadanlıq, bahalı binalar, bahalı mebel,
təmir kimi meyarlarla ölçürlər, amma həmin o vacib olan, həmin o məkanlarda müştərilərə göstərilən qayğı, entuziazm, işçilərin effektivliyi, müştəri, narazı müştərilərin narazılıqlarının aradan qaldırılması ilə əlaqədar mexanizmlər çox da diqqətə alınmırdı. Ən çox mənim diqqət etdiyim məqamlardan biri marketing və reklam və PR bir şirkət üçün çox vacibdir. Amma özü özlüyündə marketing reklam effektiv olmaya bilir. Çünki marketingin reklamın ana məqsədi şirkətin mağazalarının mağaza şəbəkəsidirsə əgər qapısına minlərlə müştərini gətirmək. Amma burada çox vacib bir məqam var. Siz marketing departamenti çox güclüdür. Həmin şirkətin qapısına minlərlə müştərini gətirirsiniz, amma minlərlə müştəri peşəkar olmayan satıcılarla görüşürlər. Bədən dili, dil qabiliyyəti, söz ehtiyatı zəif olan, müştəriyə xidmət göstərmək üçün motivasiyası zəif olan satıcılarla qarşılaşanda siz Agilvinin dediyi kimi daha çox insanlara pis keyfiyyət və pis məhsul haqqında məlumat vermiş olursunuz. Mən hər zaman şirkətlərlə son 2-3 həftədə xüsusilə krizislə, böhranla əlaqədar mən dəvət edirlər konsultasiyalara. Mən görüşəndə məndən təbii ki, hər zaman oldu ki, möcüzə gözləyirlər. 2 ayda satış nə qədər artar? Marketingi biz gücləndirsək, satış 30% artar mı kimi tələblər gəlir. Mən hər zaman şirkətlərin sahiblərinə deyirəm ki, güclü marketing departamenti qurmaq problem deyil. Azərbaycanda kifayət qədər mənim şəxsən tanıdığım burada oturan marketing peşəkarları var. Amma bir şirkətdə marketing departamentinin güclü olması çox da bir şey ifadə eləmir özlüyündə. Çünki bir şirkəti bir orqanizm olaraq düşünsək, mənim qaraciyərim yaxşı işləyir amma ürəyimdə sıxıntı varsa, mənim ümumi səhhətimdə sıxıntılar vardır demək. Və ya başqa misal, mənim evimdə katana var, Yapon qılıncı, çox keyfiyyətli, amma mən onu istifadə edə bilmirəm. Mənim güclü marketing departamentim var, güclü PR mütəxəssislərim var, reklam mütəxəssislərim var. Bunlar müştərilərdə mənim şirkətim haqqında bir təsəvvür formalaşdırırlar, doğru assosiasiya edirlər, doğru yerdə doğru insanlara, potensial müştərilərin qarşısına çıxıb deyirlər ki, get filan mağazaya, orada sənə doğru xidmət, doğru qiymət və doğru keyfiyyət gözləyir. Minlərlə müştəri gəlir, qapını açır, səriştəsiz mütəxəssislər, satış peşəkarları 5 il, 6 il satışda işləyib özünə peşəkar deyib də bu 5 il ərzində inkişaf eləməyən insanlarla qarşılaşırlar. Əsas məqamlardan biri hansına ki, mən hər zaman toxunuram, çox vacib olan məsələdir ki, bu böhrandan bizim biznesimiz vacib bir nəticə çıxartsın. Bizim qapımızı döyən şirkətlərin, bizlərin qapısını döyən hər bir insan potensial müştəri kimi biz baxmalıyıq, onu görməliyik və ona biz cənab müştəri kimi davranmalıyıq. Çünki həmin cənab müştəri istər 20 qəpiyi ilə, istər 20 manatı ilə və ya 2000 manatlıq məhsuldursa, cibindəki rəqəmlərlə qərar verəcək ki, o məhsulu alsın, yoxsa yox. Və ən əsası, ən son, mən bunu hər zaman universitetlərdə olan çıxışlarımda da deyirəm, bir şirkətin direktorunun kabineti heç bir zaman müştərilərə xidmət göstərilən məkandan daha da lüks olmamalıdır. Çünki həmin şirkətin, həm əməkdaşlarının, həm idarəçilərinin, həm həmin direktorunun maaşını ödəyən nə şirkətin sahibidir, nə dövlətdir, nə şirkətin investorlarıdır, həmin o cənab müştəridir, hansı ki 20 qəpikləri ödəyib şirkətin gəlirini və oradan mənfəətini təşkil edir ki, oradan maaşlar ödənilir. Ona görə mən hesab edirəm ki, şirkətləri mənim çıxışıma başlamadan öncə dediyim bir sual və suala cavab verəcəm demişdim. Şirkətləri kim idarə edir sualı? Düşünürəm ki, şirkətləri dəstəkləyən, maliyyələşdirən və şirkətləri idarə edən həmin o cənab müştəridir. Hansını ki, biz qayğısını hər zaman qalmalıyıq idarəçilər olaraq. Amma marketingi təəssüflər olsun ki, heç bir zaman şirkət sahibləri möcüzəvi bir hadisə və möcüzəvi bir departament olaraq görməməlidirlər. Güclü marketing departamenti olub da
zəif maliyyə, zəif HR, zəif motivasiya sistemi, zəif KPI sistemi, idarə etmə sistemləri zəif olan bir şirkətdə marketing departamenti sadəcə aciz olaraq qalacaq və ən sonunda 1-2 il sonra deyəcəklər ki, marketing çox da effektiv deyil, çünki Azərbaycan üçün deyil, bu Avropa üçün, Amerika üçündür. Mən bitirmək istəyirəm, mənim vaxtım qalıbmı? Mən qısa tutdum, prezentasiya sistemi daha da qısa oldu. Mən düşünürəm ki, Azərbaycanda problem ancaq marketingdə deyil, bütün idarə etmə sahəsində də Azərbaycanda problem. Amma bütün bu problemləri biz 20 illik nisbətən az müstəqillik tariximiz və həmin 20 il ərzində bizim biznes idarə etmə təcrübəmiz var. Düşünürəm ki, zamanla bu məsələlər həll olunmalıdır. Başqa türlü mümkün deyil. 4 il, 5 il biz stabillik, Almaniyanı keçdik, hamıdan yaxşıyıq kimi düşüncələrlə yaşadıq. Artıq krizis və böhran bizə reallıqları göstərdi. Bütün şirkətdəki tək marketing yox, satış olsun, maliyyə olsun, HR sistemimiz olsun, bütün biznes proseslər birinci növbədə cənab müştəri ətrafında toplanmalıdır. 15 dəqiqə yaxın vaxtınızı mənə ayırdınız. Təşəkkür edirəm. Ümid edirəm ki, bu bilgilər və düşüncələrim siz üçün maraqlı və faydalı oldu. Sağ olun. Fəxri müəllimə təşəkkür edirik. Müştəri davranışları bir nəticə deyil, bir prosesdir. Bunu hamımız bilirik. Bu, Fəxri müəllimin dediyinə bir iki məqamda dəstək vermək istəyirəm. Deməli, biz 2 il arxa-arxıya bir pərəkəndə sektorunda bir şirkətin həm özü, həm də rəqiblərinə bir araşdırma həyata keçirdik. Məlum oldu ki, həmin şirkətə, bizə sifariş verən şirkətə reklamlardan və yaxud da başqa marketing tədbirləri ilə müştərilər mağazalara daha çox axın eləyir. Rəqib mağazaya müştərilərin axını azdır. Amma araşdırma göstərdi ki, rəqib mağazalara gidən müştərilər, mağazalara girən müştərilərin nisbətində alanlar daha çoxdur. Deməli, sifarişçi hardasa problem var ki, o qədər investisiya reklam və marketing tədbirlərinə investisiya qoyur, müştərini çəkir mağazaya, amma müştəri mağazadan almamış çıxır. Bu, bizə sual verdilər, biz dedik, artıq o digər araşdırma növüdür, gərək, baxası görək, problemimiz hardadır. Digər tərəfdən, əvvəllər, yenə də bank sektorundan misal çəkəcəm, əvvəllər, bir neçə il bundan əvvəl, müştərilər bank seçimində, deyək ki, misal üçün, bankomata görə, çox olduğuna görə filial bankı seçirəm deyənlərin nisbəti çox uydusa, artıq indi bankomat bank seçimində önəmli faktor deyil, çünki bankomatdan sayı çoxalıb. Artıq xidmət, yəni bizim son keçirdiyimiz araşdırma nəticələrinə görə xidmət səviyyəsi demək olar ki, yəni üçüncü yerdədir. Bank var ki, məlumatlıq səviyyəsinə görə ilk ağla gələn bank olsa da, amma ehtibarlıq səviyyəsinə görə, məsəl üçün, sual verəndə ki, əmanəti hansı banka qoymaq istəyərsiniz, artıq dördüncü yerə düşür. Deməli, həmin bank kifayət qədər investisiya qoyub, müştərini ağlında yer tutub və yaxud da banka cəlb eləyib, amma hələ ehtibarlıq səviyyəsi aşağıdır. Bayaq Fəxri müəllim də dediyi kimi, yəni bədən bir tərəfi işləməyəndə belə nəticələr əldə olunur. Mən sözü Ramin Məmmədova verirəm, Bakı Sığortadan. Buyurun. Xoş gördük, əziz dostlar, sizi. Ümid edirəm ki, dünən Formula 2 günü hamısı maraqlı olub və faydalı olub. İkinci günün də ən azı birinci panel olaraq eyni formada davam eləməyimiz üçün düşünürəm ki, mən və panelin digər iştirakçıları əlindən gələni eləyəcəklər və başlanğıcda ilkin də dediyi kimi nəsə o son panelə doğru yönətməyə çalışdırışı, amma düşünürəm ki, bugün bizim bütün biznesimizin talihə müştərilərdən asılı olduğu üçün
İlkin olarak bazarda müştərilərin, müxtəlif bizneslərə münasibətləri, hərəkətləri hansı formadadır, o baxımdan anlayışlı olmamızda fayda var. Demək, növbəti 15 dəqiqə ərzində mən sizlə demək, sığorta bazarında müştərilərin davranışları, necə formalaşır, hansı tendensiyalar var, hansı çatışmazlıqlar var, o barədə danışacağım və çalışmışam ki, bunu daha çox suallar formasında qurum. O səbəbdən ki, artıq mən bu ilin avqustunda 10-cu yıl olacaq ki, sığorta sektorundayam və son 7 il ərzində, təbii ki, bu həm yeni yaranmış market şirkətlərindən təkliflər gəlir sığorta şirkətlərinə və çox təəssüf olsun ki, o həmin təkliflər hal-hazırda sığorta şirkətləri ilə müştəri arasında olan mövcud problemlərin həllinə yönəlməyib. Bu baxımdan düşünürəm ki, çox az şirkət olar ki, o mövcud müştəri sığorta münasibətlərini dəyərləndirib və bunun üzərindən təklifini irəli sürsün. Bu baxımdan siz marketoloqların işini biraz asanlaşdırmaq üçün və eyni zamanda gələcəkdə sığorta şirkətlərinə hazırladığımız təklifləri daha dəyərli və faydalı olması üçün düşünürəm ki, biraz sonra mənim səsləndirdiyim bütün mövcud praktik sualları haqqında düşünüb, ona fərqli yanaşıb, yeni bir formatda sığorta şirkətlərinə təkliflər verə bilərsiniz. Hansı ki, düşünürəm ki, bugün bu problemləri bütün sığorta şirkətləri yaşayır və hal-hazırda bu həllərə çox ciddi şəkildə ehtiyac var sığorta şirkətləri tərəfindən. Azərbaycanda 1 milyon 200 minə yaxın avtomobil var. Cəmi 5%-i könüllü olaraq sığortaya cəlb olunub. Artıq bazarın böyüklüyü və oradakı boşluğun kifayət qədər söz deyir ki, ümumiyyətlə, sığorta bazarında nə marketoloq var, nə də bu bazara yönəli düzgün və insanların qəbul edəcəyi marketing təklifləri mövcuddur. Əslində, ümumiyyətlə, beynəlxalq praktikanın özündə də sığorta biznesi marketing sayəsində inkişaf eləməyib. Bu, yalnız olub təbii fəlakətlər, böyük yanğınlar, katastrofik hadisələr, yalnız bu, insanlar onun real, belə deyək də, onun yardımını görəndən sonra artıq sortaya meyilli olmağa başlayıblar. Bu baxımdan mən sadəcə olaraq xırda bir, hər kəsin izlədiyi bir filmdən qısa bir fraqmenti öncəliklə istəyirəm sizə təqdim eləyim. Hansı ki, siz orada bizim rastlaşdığımız xarakter olaraq deyirəm, sadəcə verilmiş suallar və yanaşma baxımından dəyərləndirirəm. Bizim qarşılaşdığımız müştərilərin tipik bir forması ilə, yəni verdiyi suallar və yanaşma baxımından, yəni dediyim kimi. Baxaq, sonra üzərində biz danışığımızı davam edəcəyik. Çox sözü vardı, çox var sözü vardı, amma ki görsənmədi nədənsə. Mən sadəcə olaraq, əgər zaldan mikrofon varsa, bir nəfər avtomobili olan amma sığortası olmayanı bir sual ünvanlayacağım, əgər mümkünsə. Mən, məsəl üçün, yoxdur bir sığorta. Maraqlıqla, ilkin söz öz. İlkin, maşın qiyməti nə qədərdir? Qulağıma deyin də. Qulağıma deyin. 35 yaşım. Bax, burada mikrofon vardı. O biraz bəzi şeylərin qabağını aldı. Demək, 35 mi? Təsəvvür edin ki, mən qayıdacağım ilkin sizin məsələnin özünə.
Bu neye göre ben bu rolü kubra yerleştirdim? Demek avtomobil alıp akümülatorlu ve benzinle işlenen avtomobil ve aklına gelmeyip ki akümülatör olmasa benzin onun işine yaramayacak. Təsir verin ki müştəri gəlir sığorta alır, zəng vurur deyir ki təkərim patlayıb və sığortaya daxil deyildi. Və yaxud da ki akümülatoru yaxıb yatıb sığortaya daxil deyildi. Benzinim qutarı. Bu mən dediləm real hal-hazırda bizim CRM-ə daxil olan real zənglərdir. Hansı ki müştəri alır, bir 15 dəqiqə ərzində başa saldırsan ki sən nə alırsan. Amma yenə də düşünür ki, ümumiyyətlə, avtomobillə bağlı bütün problemlərin həllini bir sənəddə, bir vərəqdə sığorta şirkətindən almış olur. Bu baxımdan hal-hazırda siz, ümumiyyətlə, kütləvi informasiya vasitələrində yayımlanan bəzi məlumatlar var. Sığorta şirkətləri süründürür, sığorta şirkətləri aldadır və bu kimi negativ məlumatlar sığorta haqqında. Siz onun hər zaman bir tərəfini görürsünüz. Yəni, tam aydınlaşdırılmır. Məsələn, İçkili halda avtomobil idarə edilməsi zamanı, sığorta təminatının verilməməsi artıq hamı bilir. İnsan gedir içkili halda sürür, avtomobilin vurur, gedir müəyyən yollarla sağlamlıq haqqında arayışını alır, yəni həminki içkisiz olduğuna dair arayışını alır və sığorta şirkətindən pul tələb eləyir. Sığorta şirkəti də ona qanun icazə verir ki, əgər hadisənin araşdırılması ilə bağlı yenidən hər hansı bir araşdırılma aparılmalıdırsa, məsələni uzada bilər. Bu müddət ərzində o müştəri əlindən gələn imkanı 52 şirkəti qarşı öz qara piyarını həyata keçirsin. Slayda keçə bilərik, zəhmət olmasa ilk slayda. Yəni, bizdə belə müştərilərin çoxdur. Mən hamısını Rəcəb Vedik adlandırmıram, amma yenə də fikir yanaşma baxımından uyğunlaşma var. Yəni, dediyim kimi, ilkin olaraq sığortanı aldıqları zaman nə aldıqlarını bilmirlər. Hətta mən deyərdim ki, kreditlə avtomobilin alınmasına sığortalananlar ümumiyyətlə sığortalı olduqlarından xəbərsizdirlər. Yəni, mən bir yaxınlarda bir halla qarşılaşdım, bir kezlə qarşılaşdım. Təsəvvür edin ki, avtomobilin bir 35-40 min qiyməti var. Hadisə baş verir, maşın kreditdədir. Tam məhv olur maşın, bir 20-30 minə yaxın arası ona zərər dəyir. Üstündən bir 7-8 ay keçəndən sonra təsadüfi bir tanışlığımız yaranır və aydın olur ki, o maşın əslində bizdə sığortalıymış, onun ümumiyyətlə xəbər olmayıb və gedib öz hesabına maşını düzəltdirib. Və sonradan təbii ki, onun müraciəti şirkətə haqqı var, hüququ var, amma avtomobil artıq təmir olduğu üçün sığorta şirkətinin zərəri müəyyən etmə imkanı olmur. Bu baxımdan, yəni bu da istisnaların əsas səbəblərindən biridir. Növbəti slayda keçək zəhmət olmasa. Müqavilə bağlayarkən müştərilər nə düşünür? Başlanğıcda dediyim kimi, əgər biz bu sualların cavabını tapsaq, marketoloq olaraq və yaxud da hər hansı bir şirkətin marketing departament əməkdaşı olaraq və yaxud da kənardan bu işdə maraqlı olan bir şəxs olaraq və yaxud da ki, bu suallara özündə daha real cavabları olan bir insan, əgər sığorta şirkətlərinə bu əlləri təklif eləsə, düşünürəm ki, 80-90% sığorta şirkətləri, hansı ki, onlar artıq müəyyən qədər başa düşürlər ki, bank sektoruna, bank kreditlərindən bağlı sığorta artıq bir qədər arxa plana keçir. Şirkətlər özləri retail biznes qurmalıdırlar, yeni məhsullar təqdim eləməlidirlər. Yeni məhsul təqdim etməmişdən öncə müştəri ilə sığorta şirkətinin arasında olan bu problemlər mütləq şəkildə həll olunmalıdır. Yəni, bu dəqiqə hər hansı bir şirkət bazarda ən mükəmməl belə məhsulu təqdim eləsə, heç kim oturub düşünmür ki, mən filan sığorta məhsulunu gözləyirəm. Mövcud problem yalnız sığorta şirkəti ilə müştəri arasındakı olan problemlərdir. Məsəl üçün, birinci halda nə düşünür bağlandığı zaman? Məsəl üçün, düşünür ki, növbəti slayda keçək, zəhmət olmasa. Görürsən, ümumiyyətlə, mənə bu sığorta lazımdır. Çünki bunun başlanğıc səbəbi oradan gəlir ki, bunu düşünənlər ümumiyyətlə sığorta təcrübəsindən qarşılaşmayan insanlardır. Ta ki, avtomobili yoxdur sığortalanmayıb, evi yoxdur sığortalanmayıb. Ən azından bir dəfə Azərbaycanla
tutaq ki, viza əlaqəsi olan hansı bir ölkəyə xarici səyahət etdiyi zaman o vizanın verilməsi üçün tələblərdən biri səyahət sığortasıdır. Ən azı bir dəfə də onu alıb. Gedib hətta xəstələnib və o baxımdan sığorta şirkətinə heç müraciət də eləmir. Bu insanlar düşünürlər ki, ümumiyyətlə sığorta mənə lazım deyil. Amma yəni düşünürəm ki, ümumiyyətlə yer üzündə sığortaya ehtiyacı duymayan insan yoxdur. Bu ehtiyacın reallaşmadığı və yaxud da ki, ümumiyyətlə passiv bir ehtiyac olaraq qalan insanlar mövcud ola bilər. Bu baxımdan, yəni biz artıq bilirik ki, müştərilərlə münasibətli zamanı, onların qurduğumuz zaman bilirik ki, bu insanın nə qədər yox desə də, sığortaya mütləq şəkildə ehtiyacı var. Mütləq şəkildə ehtiyacı var. Yəni, bu sualları sadəcə olaraq özünüzdə qeyd eləyib, yəni, hansı formada insana başa salmaq olar ki, hansı kommunikasiya dili ilə, hansı platformada, hansı formada başa salmaq olar ki, yox, əslində sənin sığortaya ehtiyacın var bu baxımdan. İkincisi, ilkin, qaydaq sənə, ilkin. Maşın sığortası yoxdur. Niyə? Hələ yoxdur. Maşın yoxdur. Biraz imkansızlıq var da, biraz pul topluyum. İmkansızlıq var. Maşının da o qiymət var. Siz təsəvvür edin ki, bugün 100 minlik maşına görə, bu ilkin maşın qiyməti deyil, 100 minlik maşına görə siz 3000 il ərzində pul ödəyə bilmirsinizsə, sabahları, hər hansı bir hadisə zamanı, 20 mini necə verəcəksiniz ilkin mi? Məsəl üçün, maraqlıdır mənə. Qismətdir. Bazar, ümumiyyətlə, Azərbaycanda bütün bizlərdə, bazarlarda ən yaxşı məlumatda olan ilkin cavabıdır bu. Qismətdir bu. Əslində, bu adətən bizdə belə bir şey olub. Biz ananla bir yerdə oxumuşuq, İslam Üniversitetində. Mənim üç tələbə yoldaşım sadəcə olaraq elə oldu ki, sığorta istədilər. Sığortalandığı aydan iki ay ərzində avtomobilini vurdular. Demək ki, olmaz. Baxın, indi burada müxtəlif fikirlər səslənəcək. Bütün fikirləri artıq mən qabaqçıdan orada yazmışam, qeyd eləmişəm. İndi o fikirlə gələcəyik buradan. Yəni, inanmıram. Bu zamanla, 2004-2005-ci illərdən bəri mən xatırlayıram, o zaman sığorta şirkətlərini insanlar alıdırdı. Avtomobillər pervallardan və yaxud da ki, Bakıda yüksək illərindən aşırdılırdı. Çünki fikirləşir ki, maşının 25 min qiyməti var, mən maksimum 18 min sata bilərəm. Amma bu maşını ta ki, aşırtsam, sığortadan biri 20-22 min pul qoparda bilərəm. Eləyirdir və keçirdi. Və keçirdi. Çünki o zaman hadisənin qiymətləndirilməsinə bağlı sığorta şirkətlərində ekspertlər yoxdur. Amma indi o hal kənarda qalıb. Sığorta şirkətləri aldatmağa başlayıb. Çünki bir zamanlar onları aldatan müştərilərin acıqlarını yeni müştərilərdən çıxırlar. Hansı yanlış bir yanaşmadır. Amma indi yeni bir tendensiya var ki, müştərilər maşını aşırtmır, yandırır. Yandıranda da bilirsiniz, bütün izləri itir, maşının texniki göstəriciləri əvvəl necə olub, ümumiyyətlə aydınlaşdırmaq olmur və sığorta şirkəti qəsdən törədilmiş, əslində sığorta təminatına daxil olmayan və risk hesab edilməyən bu halda ödəniş eləməyə məcburdurlar. Bu dəqiqənin özündə bu çox ciddi problemdir. Həm evlərin yanmasında, həm də ki, avtomobillərin yanmasında. Prosta heç məsləhət görmür avtomobili yandırmağı, çünki həm məsələ bir uzanır bu baxımdan. Növbəti slaydda. İlkin, mən sığortanın da düşər düşməzi var deyirlər. Həmin tələbə yoldaşım mənim üç cavabı oldu ki, mən deyəndə ki, bax, faydası oldu bu sığortan. Dedilər ki, yox, mən sığortalamasaydım maşını vurmayacaqdım. Bu halla mənə azı bir 10-15 formada qarşılaşmışam ki, düşünürlər ki, hə, demək mən maşını vurmurdum və elə oldu ki, sığortalandım və sonra maşını vurdum. Mənə sığorta düşmür. Bu formada yanaşanlar da var bu baxımdan. Bəlkə də ilkin cavabı odur. Sığorta düşür-düşmür. Maraqlıdır. Növbəti slayda keçək. Zəhmət olmasa. Yəqin ki, bu fikirdə olan, bu davranışda olan sığortaya qarşı insanlar da var aranızda. Kim bu bəhanə ilə sığortalanmır? Bir nəfər. Kim düşünür ki, ümumiyyətlə, maşını var, uzun illərdir, sürür, heç vaxt vurmayıb, nəyə görə sığortaya pul ödəməlidir? Vaqif var orada sən. Eşidə bilərik. O məsələyə görə sığortalanmıram. İndi onu bağlasaq ilkin cavabı ilə ki, qismətdir.
Bəlkə həm sizin qismətinizdə bu ildir o. Mən şey eləmirəm. Yox, mən burada satışla məşğuldum. Mən mövcud planım... Bəlkə Vaqifin cavabı hansısa market olunqu beynində bir ideya, fikir formalaşdırdı ki, hə, bu insanları bu yolla, bu strategiyayla əldə eləmək olar bu baxımdan. Bu şəkildə düşünən insanlar da əslində az deyil. Və mənim inandığım bir şey var. Əgər kimsə bir şeyin baş verməyəcəyinə əmin deyilsə, demək ki, o qabil edir ki, o baş verə bilər. Yəni, biz deyə bilmirsək ki, yox, biz avtomobillə əsla qəza törətməyəcəyik, o deməkdir ki, qabil edir ki, törədə bilərik. Ən azından bizə qarşı oluna bilər. Çünki son dövrlərdə ümumiyyətlə bu yolların bağlanmasına bağlı sürücülərdə aqressivlik yaranır. Yəni, hamı bir-birini ötməyə çalışır, səbirsizlik yaranır. Bunun nəticəsində biz hadisələrin sayında, kiçik zərərli hadisələrin sayında artıq müşahidə edirik. Yəni, artıq siz özünüz də, özünüz, belə deyək də, tam profesional sürücü də olsanız, yəni, o həm başqaları üçün, çünki bu dəqiqə öz bilirsiniz də, gedib aptekdən pravanı alırlar və otururlar maşına, ilk gün və bizim müştərimiz olub, soğurtalanıb, xanım müştəri, bir ay ərzində 12 dəfə maşın vurub, 12 dəfə maşın vurub və hər birin parkovkada vurub. Hər birin. Yəni, normal sürür, hərəkət qaydalarına əməl edilir, yolu, amma parkovka elədiyi zaman bu nəsə xanımların ümumi problemidir, ona qatılmaq istəmirəm. Parkovkada vurub. Yəni, biz də ümumiyyətlə ona görə artıq bir şey qoyduq ki, avtomobil alandan sonra, bir il keçəndən sonra yalnız ortaya cəlb edilir onu, yoxsa parkovka problemimiz olur. Keçirin növbəti slayda. Bax, bunun son nəticədə buna gələn bir şey var. Sığortanın çox psixoloji məhsul olduğu üçün biz ümumiyyətlə şirkətlə yanaşmalarda o şeyi, o yanaşmanı üstün tutmuşuq. Üstün tutmuşuq. Nə baxımdan? Yəni, insan da ağlına istədiyi zaman, demək, fərqli zamanlarda fərqli şeylər gəlir. Təsən ki, sizin bir hansısa bir Bentley-niz var və tutaq ki, hər hansı bir yolla gedirsiniz, görürsünüz ki, eyni rəngdə, eyni marka maşın vurulmuş vəziyyətdə yolun kənarında gözləyir. Hadisə baş verib. Elə bir insan olmaz ki, o avtomobil yanından keçdiyi zaman o ona təsir eləməsin. Belə hallar bizdə kifayət qədər olur. İnsan birincidən konkret olaraq ləğv edirsə ortalanmalı, yəni istəmir, sonradan öz zəng vurur. Onda o fikri yaradan ətrafda baş verən hadisələrdir. Məsəl üçün, bu yaxınlarda mən çox maraqlı bir halla rastlaşım. Ümumiyyətlə, müştəri və satıcılarla münasibəti mən daimə kənardan izləyirəm ki, nə baş verdiyini. Bir insan gəldi, bir Maseratisi var, olimpiya çempionudur, adını çəkməyəcəm. Və heç nə, ümumiyyətlə, düşünmədən 4600 manat sorta haqqı verdi və getdi. Nağd şəkildə birdən-birə. Mən çox düşündürdü ki, bir insanı bu adımı atmağa nə vadar eləyə bilər. Sonradan özümdə başa düşdüm ki, bu bir dəfə olimpiya çempionu olub, buna küllü miqdarda pul verilib, Maserati alıb, o ikinci dəfə olimpiya çempionu olmaq üçün ən azı 5 il ərzində səhər saat altda durmalıdır, qaçmalıdır. Çox çətin həyat tərzi olmalıdır ki, bu Maseratinin növbət dəfədə almaq şansı olsun. Baxır, düşünür ki, əgər bu daha çətin həyat yoludur, o zaman mən maşını sığortalayım, sabah məni Maserati üçün düşüb, Mercedes-ə minə bilmərəm, bu cəmiyyət tərəfindən normal qəbul olunmaz. Bu baxımdan da daha yaxşı olar ki, sığortalayın və hər zaman Maserati əlində olsun. Yəni, bu psixoloji bir düşüncədir. Heç bir marketing siyasəti, heç bir satış strategiyası buna təsir edilməz, amma insan özü o psixoloji duruma gəldi. Keçək növbət sualları. Bu mənim ilk danışdığım məsələ idi, ona görə çox dayanmayaq, çünki vaxtımız azdır. Bir də növbət slayda keçək. Hadisə zamanı. Yəni, artıq müştəri sortaya cəlb olunub, hadisə baş verib və neynə məlidir? Ağla gələn fikirlər, ideyalar mənfi yöndə bu formadadır. Bir-bir keçək zəhmət olmasa. Birinci, görəsəm, biraz necə pul qopardım, dostum olan sığortada. Bu artıq stereotipdir. Yəni, onun sığortayla bağlı heç problemi olmasa da zəng gəlir, deyir ki, sən oradasan, mənim hadisəm baş verir. Prosto dedim ki, xəbərin olsun. Yəni, bu yanaşma da var. Keçə bir-bir. Bu, axalı oğlu, tiz filan yerə gəl.
içkileyen maşını vurmuş. Bu en çok rastlaştığımız, en çok rastlaştığımız haldır. Gelirsen sürücü yerinde bir nefer oturup hardan geldiğini cevap verebilmiş sürücü. Son neticede artılmayan araştırmalarında yani bu sefler o kadar artık tekrarlanır ki satış şirketleri bunu hisseleyir, görür. Ona göre bak sizin o okuduğunuz hansı ki narazı müşteriler sırf bu formada formalaşır. O zaman keçey son slayda. Yani netice olarak bugün sigorta şirketi müşterileri ümumiyyətlə sigortaya davranışda burada sadalanan formada konkret olarak formalaşıb onların fikirleri. Bu baxımdan da birinci dediğim kimi cəmi 1 milyon 200 min avtomobilin 5% siz keçə bilərsiniz, sayıları bir-bir keçə bilərsiniz. 1 milyon 200 min avtomobilin cəmi 5% sigortaya cəlb olunur. O zaman mən düşünürəm ki, bu faizin artırılmasının tək və yeganə yolu bu sayədə marketing təcrübəsinin öyrənilməsi, şirkətlərə daha kreativ təkliflərin verilməsi və eyni zamanda əgər şirkət əməkdaşları olacaqsa, mövcud təkliflərdən fərqli təkliflərin verilməsi. Məsələn, biz Bakı Sigorta olaraq bir neçə stereotipi pozmuş olduq. Məsəl üçün, sigorta haqqını ödəyə bilmirəm, imkan yoxdur deyənlərə biz turbo kart təklif elədik. Azərbaycanın ilk bank və sigorta kartı, Mastercard tərəfindən dəstəklənən. Sonra mənim sigortaya ehtiyacım yoxdur deyənlərə 1 manatlıq sigorta təklif elədik. Bir ay ərzində həm 1 manat ödəməklə ümumiyyətlə sigortalı olur və sigortalı olmaq hissini yaşayır. Sonra yenə də sigorta haqqını ödəyə bilməyən müştərilərə 10 hissədə sigorta haqqının ödənilməsi təklifini irəli sürdük. Sonra mən ümumiyyətlə maşın vurmuram, çox yaxşı sürücüyəm. Ha, sizi başqası vurdu. Ona görə mən günahkar deyiləm, təklif elədik. Və bunların hər birində müştərilərin fərqli reaksiyaları ilə qarşılaşdıq. Bu baxımdan düşünürəm ki, bu sadalanan suallar əgər özü də qeyd edilsinizsə və yaxud da ki, ehtiyac olacaqsa indi artıq burada təşkilatçılar sizə slaydlar göndərirlər. Konkret mövzular üzərində, başlıqlar üzərində öz təcrübələrinizi ora tətbiq etməklə sota şirkətlərinə təkliflər verə bilərsiniz və bundan faydalanıla bilərsiniz. 15 dəqiqə burada olmaq xoşudur. Təşəkkür edirəm. Biz də təşəkkür edirik Ramil müəllimə. Mənim bir dostum var idi. Yoldaşı travmatologiya şöbəsində işləyirdi. İnanın ki, açıq-açıqına deyirdi ki, şəhərdə hadisə olanda, avariya olanda. Biraz sevinirəm ki, artıq ora. Axşam evə gəlir-gələcəkdir. İndi Ramin müəllim əminəm ki, elə düşünənlərdən deyil. Bugün səhər bura gələndə uşağı çatdırmalı idim. 9-da tədbiri var idi. Həyəcandan maşını vurmuşam. Hesab edirəm ki, Ramin müəllim bəlkə köməkli eləyər. Amma o məqamdan, mən sığortalıyam əslində, maşını sığortalıyam. Bəli. 500 manat artan kimi ilk ağlan gəlir şor ki, mayası çıxdı sığortanın. Yəni, bax, belə... Deməli, Ramin müəllimin təqvimatında bir məqam yadıma düşdü. Onu istəyirəm bir lətifə ilə xatırladım, çox qısa. İki dost olur, otururlar, danışırlar. Dostum bir yaşı 40-ı keçir. Biraz ayağı bizim deyişlə desə sürüşkən olur da. Yəni, yaxşı xanımlarla münasibəti yaxşı olur. Deyir ki, artıq girəcəm evdə etiraf edəcəm ki, bəs da bundan sonra indiyə kimi nə olub, da bundan sonra eləməyəcəm heç nə. Nəsə gəlir, evdə axşam yoldaşını oturdur masaya, deyir ki, bəs indiyə kimi eləmişəm, belə olub, filan olub, da artıq bundan sonra eləməyəcəm, bağışla məni. Yoldaşı başlayır ağlamağa, deyir ki, yoxsa evin yanında, məsələn, gözəllik salonu var, oradakı xanımından olubdur. Deyir, yox da üstünü vurma deməyəcəm. Deyir, bəlkə qonşuluqda bir əsmər xanım var, bəlkə o olubdur. İsrar edir deməyəcəm. Sonra bir nəfər də deyir, geyimi filan belə, deyir, yox, deməyəcəm. Nəsə razılaşmırlar, demir bu. Gəlir dostuna, səhər danışırlar, deyir, bəs nə oldu? Deyir, əslində məqsədimə çata bilmədim, amma 3 dənə yeni ideya verdi mənə. İndi Ramin müəllim İdeya verdi ki, maşını yandırmaq olar, aşıtmaq olar. Orada da sigorta şirkəti ödəyir.
Bu ilçin müəllimə məsələsi, ilçin müəllim tam sizin segmentdir. Deyir, 4 mağazam var, bir şirkətim var. Əslində sığortalamalıdır. Mən hesab edirəm ki, sığorta belə sektordur ki, həqiqətən bizim kimi ölkələrdə, biz inkişaf etməkdə olan ölkə olduğumuz üçün, bizim kimi ölkələrdə başına gəlmədən sığortalamaq biraz çətin məsələdir. Bizim araşdırmalarımız da olmuşdu. Mən maşını yeni maşın alanda, belə deyək, əvvəllər ikinci əl almışdım. Yeni maşın alanda salondan təşrif elədilər. Daha doğrusu məcburi sığortaydı. Hər halda kreditini aldığıma görə məcburi sığortaydı. Dedim, bəs yolda polis saxlasa o əlavə sığortanı, o icbari sığorta, o vaxt 10 manatlıq idi. Dedim, yolda polis saxlasa bəs bu sığorta keçərlidir mi sizə? 1500 manat pul almışdılar 3 illik. Dedilər, yox, istəyirsinizsə də onsuz da gedib, bilirdim ki, benzin kolonkalarda satırlar sığortanı. Dedim, yaxşı gedib oradan alıram. Təşrif elədi ki, oradan aldığınızda ilə buradan alın. Dedim, nə yaxşı da getmirəm də ora. Aldım, yəni yadımda deyil, bir ildən, iki ildən sonra maşınımı vurdular. Bir 5000 xərci var idi. 1000 manat, o 10 manata görə, 10 manata görə, 1000 manat mənə sığorta şirkəti ödədi. Yəni, dəhşətli dərəcədə məmnun oldum. Çünki heç güvənmirdim, heç inanmırdım. Ondan sonra ətrafımda nə qədər adam varsa, qohum, qonşu, hamısına dedim ki, 10 manatlıq sığortadan alın. İnandıra bilmirdim. Amma dedim, istəyirsiniz, mən zəng eləyəcəm, onlar gələcək sizin evinizdə, nə bilim, iş yerinizdə sığorta alacaqlar. Deməli, sığorta üçün, ödəniş üçün ərizə yazanda, birinci dəfə, birinci onu dedim ki, 10 manatlıq sığortadan yenə istəyirəm. Çünki gördüm axı, onu ödəyirlər. Sığorta şirkəti nəsə ödədi, o məvacibi ödədi, o 1000 manatı da ödədi. Bir ildən, təxminən bir il keçmişdi, yenə vurdum maşını. Vurdum deyəndə, günah məndə olmur, amma yaxşı sürmürəm də, çıxıram olan qarşısına, nəsə. Min manatlıq sığortadan, icbari sığortadan 800 manat dəyərində maşına ziyan dəymişdi, onu da ödədilər. Yenə də həmən dəqiqə 10 manatlıqdan aldım. Maşını dəyişəndə, inanın ki, maşını dəyişdim, artıq nağd ödəmişdim. Yəni, məcburi sığorta yox idi. Maşını 3 gün sürmədim ki, sığortalıyım, sonra sürüm. Artıq mən özüm-özümə əmin idim ki, sığortasız maşın sürmək olmaz. O, bayaq kimsə dedi, biraz psixolojisi, yəqin ki, sığortalıyandan sonra adam maşını vurur, bilmirəm. Məndə elə bir artıq qorxu yaranıb ki, maşını sığortasız sürmək olmaz. Əvvəllər, sığorta şirkətinə zəng edib yadına salırdıqsa ki, bizim icbari sığortanın vaxtı bitib və ya sığorta indi mənim özüm qaran sığortada sığortalıyam. Artıq başı sığortadan da zəng eləmişlər. Nömrəni haradan alıblar, vaxtı haradan bilirlər, bilməm. Tarixi tamam olanda zəng edirlər ki, bəs sizin sığortanızın vaxtı bitib, istəyir ki, sizi sığortalıyam. Yəni, mən əslində tövsiyə eləyərəm ki, imkan daxilində sığorta hər kəsə lazımdır, sığortalansınlar. Amma bir şey də var ki, bu obyektiv səbəblər də var. Bizim araşdırmalar da göstərir ki, sığorta hələlik insanların beynində çox arxa tərəflərdədir. Sığortanın özü də bir lüks xidmət olduğundan, bayaq mən də dedim ki, ailə gəliri artdıqca lüks xidmətlərə, lüks məhsullara nisbətdə almaq xərc artır. O baxımdan gələk obyektiv səbəblərdən də biri odur ki, insanların gəlirlik səviyyəsi də gələk artsın ki, sığorta artıq beyində bir əvvəlki mərhələlərə gəlib çata bilsin. Mən indi sözü Sirab şirkətindən Altun bəyə vermək istəyirəm. Buyurun. Eşidəliyim. Mən də hər bir kəsi öz növbəmdə əziyyət çəkib bura gəldiyinə görə çox sağ olun deyirəm. Əziz dostlar, əziz kolleqalar, əziz həmvətənlərimiz. Mən ilk növbədə MMF 2015-ə sırf öz münasibətimi bildirmək istəyirəm. Bu MMF 2015 ümumiyyətlə bizə nə verir?
Bunun faydalı tərəflərini bir konsept olaraq nəzərinizə qısa da olsa çatdırmaq istəyərdim. Sırf mənim öz fikrimdir. Səhər tezdən İlkin bəylə biz biraz müzakirə elədik elə eskalatorla qalxanda. MMF 2030, MMF 2020 bunlar bizə nə verəcək deyə fikirləşdik. Və məndə hardasa belə bir hisslər var. Çünki biz bu günləri müzakirə eləyəcəyimiz mövzular, paylaşdığımız təcrübələr bizə deyil də, yəni biz Azərbaycan bazarını formalaşdırırıq. Kimsə bu günləri hər birimiz, iki speaker, moderator, təşkilatçılar burada bir-birimizdən müəyyən bilikləri, müəyyən təcrübələri, müəyyən praktikaları mənimsəyirik. Və bunu öz işimizdə, öz fəaliyyət göstərdiyimiz bir Azərbaycan bazarının bir hissəsi olan şirkətdə tətbiq eləyirik. Bunun özü də nə deməkdir? Yəni, biz bu forum bizə bir ildə olsa, iki ildə olsa, üç ildə olsa bir az qabağa atır. Təsəvvür eləyin, forum yoxdur və mən bu günləri deyək ki, su bazarından, istehlakçının davranışından heç bir şey, heç bir məlumat vermirəm. Bu zaman mən demirəm ki, daha dəyərli bir məlumat çatdıracam. Ancaq ən azı olsun bir kəlmə və yaxud da bir müəyyən bir mövzu hər bir kəsə maraqlı olacaqdır. Nəinki mən, eləcə də bütün spikerlərimiz əminəm ki, elə bir fikirlər ortaya qoydu, elə bir çıxışlar elədi, elə bir nüanslara toxundular ki, bizlər burada hər bir kəs mütəxəssis olduğumuzdan öz təcrübəmizdə, öz iş yerlərimizdə ondan faydalanmağa, ondan istifadə eləməyə çalışacaq. Və mən fikirləşdim indi hal-hazırdakı, yəni MMF 2030 inşallah, bəlkə də biz fikirləşədik ki, artıq biz inkişaf eləmiş ölkələrin sırasındayıq və Azərbaycanın daxili bazarı tamamilə dəyişib. Yəni, əvvəl bəlkə də biz elementar mövzular müzakirə eləyirdiksə, artıq daha qlobal, daha şaxəli belə deyək, mövzulara toxunuruq və daha ciddi məsələləri müzakirə eləyirik. Mənə gəlir buna görə 2015-in bütün təşkilatçı heyətini alqışlamağa dəyər. Çox sağ olun ki, belə bir forum düzəltmişsiniz. Mən çalışdığım qədər bu günləri sizə... Qısaca, mənim vaxtım biraz artırarsın. Mən çalışdığım qədər bu günləri sizə Azərbaycan su bazarında istehlakçısının hansı davranışları var və o davranışların əsasında o bu bazarı necə dəyişdi, ümumiyyətlə təsir eləyə bildimi, bildisə hansı nüanslara toxundu. Düzdür, vaxtımız qısadır, amma çalışacağım ki, biraz izah eləyə bilim bunu sizə. Ümumiyyətlə, istehlakçının davranışı, bunu hər biriniz bilirsiniz yəqin ki, bazara təsir eləyən, yəni çıxışlardan da belə göründü ki, ən əsas, ən önəmli faktorlardan, hətta mən deyərdim ki, birincisidir. Çünki istehlakçının qərarı, istehlakçının davranışı, seçimi, haqqı, hüququ, hər bir şeyinin əsasında istehsal edən şirkət məhsul bazara çıxardır və bu məhsulu ona təqdim eləyir. Və artıq müxtəlif məhsulların içərisində istehlakçı öz seçimini edir. İstehlakçının davranışlarının əsasını isə, yəni bunu hər bir kəs yəqin ki bilər, yəni bu detallardır. Sadəcə olaraq xatırlatmaq istəyərdim ki, onun ehtiyacları durur. Burada bir növbəki slayddan görə bilərsiniz ki, Maslovun belə bir cədvəli var və bu belə insanın ehtiyaclarını burada qeyd olunub. Su bu ehtiyacların içərisində fizioloji ehtiyacdır. Bir nömrəli ehtiyacdır, amma yəni sonda mən çalışacağım ki, yəni bunu fizioloji ehtiyacdan biraz çıxardaq və biraz qloballaşdıraq. Yəni, su tək fizioloji ehtiyac deyil deyə fikirləşirlər insanlar. Fakt üçün prosta qeyd eləmək istəyərdim ki, hər il dünyada 1,8 milyon insan su çatışmamazlığından, içməli su problemi çatışmamazlığından əziyyət çəkir. Müxtəlif xəstəliklərə səbəb olur bu çatışmamazlıq, vərəm və s. digər. Bu sadəcə olaraq bir faktdır və mən istəyərdim ki, bunu sadəcə olaraq biləsiniz.
90-cı illərə qədər belə bir cədvəl düzəltdim. 90-cı illərə qədər istehlakçıların müəyyən bir ənənələri var idi. Yəni bu istehlakçılar su bazarında iki istiqamətə belə deyək, iki seçimi var idi. Qazlı su, qazlı su öz növbəsində bölünürdü. Yəni qablaşdırılmış sular var idi və belə yəqin yadınızdadır, belə bir qazirovunlu sular var idi. Yəni qazlaşdırılmış sular var idi. Bu butqa halında şəhərin müxtəlif yerlərində var idi və o dövrdə Azərbaycanın bir neçə brendi var idi. Onlardan biri Sirab, Badamlı, Vayxır, bilmirəm, yəni onu görə bilməmişəm və isti su var idi. Ya və bunlar qablaşdırılmış bu suyun, qazlı suyun əsas təyinatı müalicəvi əhəmiyyət kəsb eləyirdi. Yəni istehlakçı bunu yalnız müalicəvi xarakterli, hətta apteklərdə belə, əksər apteklərdə belə satılırdı. SSR-ini götürsə, Yesunski, Barjomi kimi sular da var idi, məşhur sular da var idi ki, onlar təyinatı müalicəvi xarakterli. Qazlı su isə insanlar müxtəlif belə deyək, yəni şəxsi götürəndə ancaq yanğı söndürmək üçün içdiyi idi. Yəni bunda nəyə görə yanğı söndürmək üçün deyirəm? Yəni insanlar bu günləri əsasən suyu susadığı halda içir və bunun adını qoyuruq yanğını söndürmək üçün. İkinci halda məişətdə, yəni mətbəxdə və s. yerlərdə kranlardan açırdılar və xörəyə və digər yəni bişirəcəyə nəyəsə oradan istifadə edirdi. Çay və s. bu kimi şeylər. Və belə vadavozlar var idi, su daşıyan maşınlar var idi. Və bunlar da hardakı, hansı bölgədəki su daha da təmiz deyil, o bölgədəki insanlara pulla və yaxud pulsuz müxtəlif dövrlərdə müxtəlif cür olub suyla təmin edirdi. Bir növbəti slaytda bu bazar necə dəyişdi? Təxmini burada 2009-un məlumatı var və bir də əgər su istehlakçı su tükətimindən danışırıqsa, gördüyünüz kimi qazlaşdırılmamış, yəni qazsız suyun Sovet dönəmində bazar payı demək olar ki, yox idi. Var idisə çox az bir hissədə idi, çünki ona ehtiyac yox idi. İnsanlar o dərəcədə qazsız suya tükətmə tələbatı duymurdular. Lakin hazırki gündə bazar payları gördüyünüz kimidir. Azərbaycanda bazar payı qazsızın 60% civarında, qazlı 38% civarında. Digər suların içərisində arama edilmiş sular var və deyək ki, funksional sular, uşaq suları, sport və s. bu kimi sular deyilir. Amma Avropa və Amerikada baxsaz 23, 65 və digər suların həcmi 12%-dir. Fərq Avropa ilə bizdə qazlaşdırılmış aroma sular var. Avropada isə qazsız aroma sular daha çox təşkil eləyir. Və qazsız suya ümumiyyətlə tələbat yaxın gələcəkdə 2009-dan bu yana olan məlumatı götürsək, qazlı suyun əgər bazar payı 53% idisə, qazsızın bazar payı 47% idisə, bu günləri bu rəqəmlər katastrofik dəyişib və bazarın özünün həcmi 3 dəfədən artıq artıb. Bu rəqəmlər onu göstərir ki, trend bu günləri qazsız suyadır. Bu bizdə və Avropada da, yəni bu trend davam eləyir. Bəzən suallar olur ki, nədən bizim qazsız suyumuzun satışları azalıb, buna təsir edən amil nədir, rəqiblərimiz nə iş görür? Bunun bir cavabı var, yəni bu trenddir, bundan heç kim qaça bilməz və yəqin ki, qazsız suyun bazar payı gələcəkdə bizdə də yəni 65% və ya ondan yuxarı olacaq. İstehlakçıların davranışının inkişafına təsir edən amillər kimi iki mərhələyə böldüm bunu. Əgər əvvəl gördüyünüz kimi şəhərimizin müxtəlif yerlərində kranlar var idisə və insanlar yaxınlaşaraq oradan su içirdisə, hal-hazırda insanlar bunu etmirlər. Səhv eləmirəmsə, tək Baksovetin önündə belə bir şey var. Və insanlar daha da qablaşdırılmış suya meyilli oldular. Bunun səbəbi, təsir eləyən səbəblər çox idi. Burada təsir eləyən səbəblərdən əsası o idi ki, insanlar suyun da etibarlılığını, təmizliyini, onun hansısa bir brend, hansısa bir marka olsun, mən o markaya inanım və bu qablaşdırılmış şəkildə olsun. Mən nə bilim o krandan gələn su hansı sudur.
Məişətdə də o cümlədən artıq dispenserlar çıxdı, böyük qablaşdırılmış sular çıxdı və insanlar artıq suyu kranlardan deyil, müəyyən qablaşdırılmış sulardan tüketməyə çalışdılar. Və burada ikinci mərhələdə əsas təsir eləyən amillər suyun tərkibinlə maraqlanmağa başladılar, istehlakçılar və ondan da biraz inkişaf eləyərək günlük su normativləri deyilən bir halla qarşılaşdılar və onu tüketməyə çalışdılar. Yəni, günlük su norması nədir deyə sual verdilər. Bir növbəti slayda zəhmət olmasa. Biz müəyyən araşdırmalar aparmışıq və insanların fikirlərini öyrənməyə çalışmışıq ki, su sizcə nədir? Yəni, hər damlasında həyat var, su həyatdır, su bizi qurtarır deyə cümlələr qurdular və biraz insanları daha da dərindən öyrəndikdə, su mənim üçün rahatlıq axtarıram suda. Yəni, funksional olsun. Yəni, müasir dövrümüzdə insanlar artıq qablaşdırmaya belə önəm verməyə çalışdılar. Elə bir qablaşdırma olsun ki, mən idmanda və yaxud da mənim uşağım o qablaşdırmada özünü narahat hiss eləməsin. Bir rahatlıq tapsın. Və funksional belə qablaşdırmalar meydana çıxdı. Bu, Azərbaycanda bir ilk olaraq Sirab tərəfindən uşaq suları çıxdı. Digər brendlərdə mən bunu görə bilmədim. Bunun da səbəblərindən biri Aguşa kimi bir brendin bazara gəlməyi oldu və s. bu kimi işlər. Yəni, artıq alışqanlıq yaradandan sonra belə bir yəni, funksional qapaqlı sular yəni, istehlakçılar tərəfindən tələb olundu. Bir növbəti slayda zəhmət olmasa, su dəbdəbədir dedilər. Son bir 5 ildə belə bir trend getdi. Daha bahalı restoranlar, daha bahalı kafelər və bir qrupunu siz də tanıyırsınız, ad çəkmirəm, çox bahalı restoranlardır və həmin restoranlarda artıq PET qablaşdırmada və yaxud da bir az görüntüsü zəif olan şüşə qablaşdırmada suyu istehlakçılarımız istəmədi. Yəni, burada son tüketicidən də söhbət gedir, burada restoran sahiblərindən də söhbət gedir. Çünki daha şıq bir yerdə, daha yaxşı bir yerdə heç kim istəməz ki, hansısa bir PET qablaşdırılmış su süfrənin üzərində olsun. Bunu nə restoran sahibi, nə də ki, ora gəlmiş insan istəməz. Və müxtəlif növ markalar yəni, bazarımıza daxil olmağa başladı. Mandariz, Evian, Pınar kimi markalar artıq müəyyən müddətdə bazarda öz sözlərini dedilər və bu tələbatı görərək Sirab premium bir məhsul qablaşdırdı və bunu da bazara təqdim elədi. Qablaşdırma və dizayn baxımından o qədər də yaxşı və yaxud pis bunu müzakirə eləməyək, bir ilkə imza atdı və bir ilə yaxındır ki, bu su artıq bazardadır və kifayət qədər istehlakçılar tərəfindən həmi sevilir, həm də yəni, müəyyən dildə desə, yəni buna bir bağlılıq yaranır. Bir növbəti slayda zəhmət olmasa, su gözəllikdir deyə bir fikir formalaşdı istehlakçılarda. Nədən gözəllikdir? Bu bir sağlamlıqdır, bu bir gözəllikdir deyə fikirləşdilər. Çünki günlük su normaları var idi. Düzdür, respondentlərin çox az bir hissəsi bununla belə deyək, cavab verdilər ki, su günlük su norması nə qədərdir? Günlük su norması. Hətta, misal üçün, zalda bəlkə kimin əlində su var desək, yəni, çox bir az bir auditoriyada mən gördüm o suyu. Günlük su norması var və bu günlük su norması insan tərəfindən tüketilməlidir ki, insan sağlam və gümrah olsun. Və bu, həkimlər tərəfindən də bir növ qadınlarda, yəni estetik gözəlliyə səbəb ola bilən bir faktorlardan biridir. Fərqi göstərmək istəyərdim sizə. Azərbaycanda bir müddət Teymur müəllim şahid belə bir müzakirə eləmişik. Su içmək mədəniyyəti biraz utancaqlıq var idi. Yəni, avtobusda suyu hər adam içmirdi. Yəni, bu biraz utanırdı. Amma hal-hazırda içir, amma yarım litri içir. Yəni, bildiyiniz 0,5 PET butulkanı alır və ondan
suyu qəbul edir. Amma fərqli olaraq Avropa ölkələrində 1,5 litrlik suyu insanlar rüqzakında gəzdirir. Ən çox bunu eləyən tələbələrdir. Çünki daha ekonomik bir qablaşdırmadır və bu bunun günlük su tələbatıdır. Bu bunu ödəməlidir. Bura təsir eləyən amillər maarifləndirmə ola bilər, zamanlama ola bilər, bir so amillər təsir edə bilər, amma fakt odur ki, bu günləri nisbətən olaraq öz əlimizdə suyu gəzdirməyə artıq utanmırıq, amma yarım litrlik gəzdiririk. Ona görə bir müddət sonra inşallah, yəni biz də yarım litrlik suları əlimizdə gəzdirərik. Bir növbəti slayda zəhmət olmasa. Və sona yaxın belə bir belə deyə xəritə deyərdik buna. Su bazarı bölünərək böyüdü, bölünərək inkişaf elədi. Əgər əvvəl qazlı su və onun şüşə qablaşdırması var idisə, daha təhlükəsiz, daha sağ, belə deyək, qiymətdə bir az ucuz PET qablaşdırmaları çıxdı. Belə olaraq qazlı su özü iki yerə ayrıldı. Artıq şüşənin özündə aromalı sular çıxdı, qeyd elədiyim kimi premium sular çıxdı. Qazsızda da həmin qayda ilə şüşə, PET, premium məişət üçün böyük qablaşdırmalar və uşaqlar və yaxud da sport üçün xüsusi başlıqlı funksional sular meydana çıxdı. Bunların hər biri məhz istehlakçının həmin gündə tələbatına, ehtiyacına əsasən bunlar şaxələndi. Mən ümid eləyirəm ki, gələcəkdə ümumiyyətlə bu cədvəl daha da şaxələnəcək. Daha da maraqlı, belə deyək, məhsullar meydana çıxacaq. Bir növbəti slaydı da yekunlaşdıraq. Belə bir sual olsa ki, yəni su nədir? Mən bunu özümdə belə bir formalaşdırdım ki, su yanğın söndürən deyil. Su gözəllikdir, su sağlamlıqdır, su dəbdəbədir və Teymur müəllimin demişkən, su mədəniyyətdir. Və bununla da mən hər birinizə öz təşəkkürümü bildirirəm. Bir qədər də bu MMF-ə, yenə təşkilatçı qrupuna bir daha təşəkkürümü bildirirəm ki, belə gözəl tədbir təşkil elədilər və inşallah danışdığımız kimi 2030-da biz daha da inkişaf eləmiş ölkə olaraq o bazarı müzakirə eləyəcəyik, o bazarda biliklərimizi görəcəyik. Çox sağ olun. Suallar sonda təqdim olunacaq. Xahiş edirəm ki, suallarınızı hazırlayasınız. İndi isə sözü Namiq Bayramova Yellow Ad-dan veririk. Səsimi işitdir də yəni. Hər kəsi bir daha salamlayıram. Burada olduğunuz üçün hər kəsə təşəkkür edirəm. Yəni ki, doğru yerdə durmuşam da. Burada dedilər ki, burada dayanmaq lazım görünsün. Yoxsa gəh görünən, gəh görünməyən spiker olacaq. Bizdən belə şeylər də istənilir, yəni müştəri davranışı da görünən görünməyən loqo falan keçəcək məsələlərə. Kompüter yəni ki, qoşdu burada. İndi slaydlar gələcək. İmkan versək, texniki şərait, biz forumda bir yenilik eləmək istəyirik ki, biraz innovasiya ilə təqdimatımızı eləyək. Hansısa klikə növbəti slayda ehtiyac olmasın və birbaşa iPad üzərindən inşallah növbəti bu dəfə alınsa növbəti formularda tamamilə bu formata keçərik. Qoşulma ona qədər müştəri davranışına bağlı bir lətif deyirlər olmuş hadisədir, amma bəlkə də lətifədir, bəlkə də bəziləriniz eşitmişsiniz. Bu avtomobildən danışıldı, müştəri davranışına bir eşitdiyim bir məqam yadıma düşdü. Deyirlər, bir nəfər gedir avtosalondan, təzə bahalı bir maşın alır, 40 min, 45 minlik. Bir həftədən sonra gəlir ki, maşının ötürücü qutusu, korobka dağılıb. Necə olur? Dəyişirlər, problem yox. Maşının sığortası var, hər şey var. Növbəti bir həftə keçir, adam yenə gətirir. 3-4 dəfədən sonra deyirsiniz, başa salın, görün, siz nə edirsiniz axı bu maşında? Bu təzə maşındır, sıfır gəlibdir. Bunu nə edirsiniz? Burada ötürücü qutusunda R var, arxaya, D var, irəli. Deyir, nə edəcəm? Götürüm, maşına otururam, razqon yığıram, sırazlı dəbərdir. 3-4 dəfə maşın məhv olur. Müştəri həmişə haqlıdır məqamına gəldikdə. Müştəri həmişə haqlıdır, doğrudur. Amma biz özümüz də bəzən, biz reklam agentliyi olaraq müştərilər qarşısına çıxışırıq. Amma hansısa sektorda biz də müştəriyik. Yəni, hər birimiz, hər bir insan hansısa
fəaliyyət sahəsindən, hansısa sektorun qarşısında müştəridir. Və biz müştəri həm şaxlıdır şüarını əsas tutsaq da, bir də məqamı unutmamalıyıq ki, bizə xidmət göstərən də robot deyil, insandır. Yəni belə deyək, müştəri axlıdır, digərləri ağaç köşündən tapılmayıb ki, o da insandır. Ona görə müştəriləri məmnun eləmək, xidmət göstərənin borcu olduğu kimi, müştərinin də qarşısındakının insan olduğunu nəzərə alması çox vacib məqamdır. Başlayırıq da deyəsən. Deməli, öncə bir... Alınır deyəsən. Ya Allah, getdik. Öncə sizə bir dəqiqəli video izlədəcəm. Xahiş edirəm, diqqətlə baxın. Burada bizim ümumi yanaşmamız var və bundan sonra danışacaqlarım da burada izləyəcəyiniz bəzi şeylər dəxli var. Bu bir filmdir, xırda kinetik topografiya üstündə hazırlanır. Şüarımızdır. Konseptimiz, fəlsəfəmiz fərq yaratmaqdır. Və bu fərq yaratmaq üzərində biz sloganımız var. We do. Bacaranıyıq. Və növbəti bu mənəm. Gördüyünüz kimi kontaktlarım var. Belə dursam daha çox oxşayırım. Kimsə yazmaq, nəsə maraqlanmaq istəyirsə bu kontaktlar vasitəsilə əlaqə saxlaya bilər. Və agentliyimiz Yellow. Tanıyanlar bilir, tanımayanlar da bu informasiya əlaqə vasitələrindən istifadə edərək tanıya bilərlər. Və keçək panelimizə müştəri davranışları. Biz bunu biraz ikonlaşdırdıq, VIP yanaşdıq müştəriyə. Müştəri başımızın tacıdır, o bizim üçün kim olmasını asılı olmayan hər zaman VIP-dir. Və bu müştəri sözündə görürsünüz, müəyyən obrazlar var, müştərinin istəkləri, müştəriyə münasibət. Deadline, hər şey burada öz əksini tapıb. Və mövzumuz. Onlar nə istəyir? Onlar nə istəyir? Şəkil çaşdıra bilər bir anlıq, amma istənilən halda müştərilərin istəyi çox vaxt qadınların istəyinin üstə düşür. Yəni kaprizləri falan olur. Ona görə belə yanaşdıq məsələyə. Və qadının da hər nazını çəkməlisən. Müştərinin də hər nazını çəkməlisən. Və biz agentliyi, bizim işimiz başqalarından nisbətən daha çətindir. Yəni, birbaşa son istehlakçıya, yəni B2C sektorundan fərq olaraq B2B çətindir və hələ-hələ əgər bir B2C-nin birbaşa işləməsinə xidmət edirsə, bu olduqca çətindir. Yəni, biz avadanlıq satmırıq ki, birbaşa məsələ B2B ilə bitsin. Biz məhsulumuzu ilk növbədə öz müştərimizə, satmalıyıq və bu məhsul elə məhsul olmalıdır ki, müştərimiz də öz müştərisində sata bilsin. Yəni, iki qat daha ağır əziyyətdir bizdə. Və ona görə də bir agentliyin işi, şirkətin istehsal etdiyi məhsul xidmətləri istehlakçının, son istehlakçının ala biləcəyi formata təqdim etməkdir. Şirkətin məhsulu nümunə qoymuşuq, alma. Agentliyi onu elə qablaşdırmalıdır ki, həm şirkət alsın, öz məhsulunu sevsin ki, nə gözəl məhsulun var, nə gözəl təqdim edirlər və son istehlakçı da bunu alsın, doldursun səbətini. Və bizim işimiz bundan ibarətdir. Yəni, biz ilk növbədə B2B satış edirik. Və bunun üçün nə eləmək lazım? Müştərinin nə istədiyini anlamağa çalışmalıyıq. Obrazdan görürsünüz, müştərinin nə istədiyini anlamaq o qədər çətin məsələdir. O qədər asan bir şey deyil yəni əslində. Amma asanlaşdırmaq olur. Müştərinin
müştərinin nə istədiyini izah eləmir çox vaxt. Fikirləşir ki, mən izah eləmiyim də, gəl, mən bir işimi gör, bir reklamı çək. Sən taxmalısın. Necə deyirlər? 8000 pul alırlar məndən. Hə? Oynamaqlarına bax. Belə yanaşırlar. Pul vermirsən, tapmalısan. Borcundur. Və müştərinin qəribə istəkləri ortaya çıxır. Bu qəribə istəkləri belə deyək, slide-slide görəcəksiniz müəyyən nümunələr. Bu praktik olaraq müəyyən məqamlarda qarşımıza çıxmış istəklərdir. Və bu istəklər təbii ki, hansısa formada həllini tapır. Bu müştəri narazı qalmır, amma bu istəklər yaddaşımıza yazılır, arxivimizə düşür. yəni belə olmasa da buna bənzər nəsə istəklər olur. Və həm görünə, həm görməyən loqotip. Bizdən belə şey istənilir. Təsəvvür edə bilirsiniz, mən bayaq ona görə spiker görünə, görməyən dedim. Musiqi də tanışdır. Ghostbuster ola bilər də belə loqotip. Amma təsəvvür edirsiniz, biz belə bir loqotip hazırladıq. Yox, Fox görsətməmişik. Loqotip hazırlamışıq, amma müştəri məmnun olub, sadəcə olaraq loqotipin bir hərfini içərisini boşaltdıq, kənarlarını effekt falan verdik. Müştəri bunu qəbul elədi. Sən də müştərinin istədiyi bu idi, amma fikrin düzgün ifadə eləyə bilmədi. Onun niyəsinə daha sonra gələcək. Daha bir qəribə istəyə keçək. Bir şey düzəldin. Ağlınıza nəsə gəldi? Biz müştəriyə bir şey düzəltmişik. Belə bir şey idi. Və bu imici müştəriyə göndərdik. Müştəri bundan sonra bizə heç vaxt bir şey düzəldi sözünü demədi. Konkret olaraq referens göndərirdi. Çünki bir şey belə ola bilərdi. Yəni, Azərbaycanda o obrazlı ifadəsi budur. Sağ olsun bizim bəzi meyxanaçılarımız, o daha papriya araşdırıqlar. Və digər, nə ola, bir dənə seksi dizayn hazırlayın. Ağınıza nə gəlir? Biz hazırladıq seksi dizayn. Yox, o qədər də yox. Və bu seksi dizaynı görəndən sonra yenə deyirlər. Bunlar bir dənə seksi dizaynı hazırlayın. Yox, elə əvvəlkindən yox. Bu dəfə biraz solid bir şey deyin. Yəni, danışıq tərzləri bu cürdür. Yəni, solid olsun, səliqəli olsun. Artıq yəni, biz onların seksi dizaynı deyəndə nə dediklərini anlayırıq. Növbəti qəribə istəyir. Bu da qəribə istəyir. Yəni, mən istədiyim, nə istədiyim mən deyirdimsə, daha sinə eləyirdim. Bu, biraz oturub, nə, yəni, ağzım nə istəyirəm? Tap, bax. Yəni, o pul vermək söhbətdir. Yəni, biraz babalıq, mafiya babası tipində davranılan işlərdir. Belə müştərinin qarşısında agentlik ya müştərini itirməmək üçün büzüşüb yazıq dayanmalıdır ki, nə bax güllənəcək. Ya da ki, fikirləşməlidir. Buna sual vermək olmaz. Sual versən deyəcək ki, mənə problem yaradırsın. Mən sənə iş vermişəm, pul verirəm. İşini verir də, bu nədir? Bu yerdə kələmi ağlamaq tutur. Bu Wi-Fi deyəsə, bu da yaxşı götürmür. Bir dənə də. Məsələn, Wi-Fi bu xaç atasını yaman sevdi. Müştərilərə yüklənməyin axırı belədir. Ya, müştəri, yəni, arxası gəlirdi. Aha. Belə bir şey düzəndi, prikolin olsun, amma ciddi olsun. Nə oldu? Yox, ay, geri, geri. Nə edirsiniz siz orada? Elə bir şey edin ki, biraz prikolin olsun. Biraz da ciddi olsun. Yəni, həm prikolinin, həm də ciddi olan bir şey necə ola bilər ki? Bunu təsəvvür eləmək mümkün deyil. Bu oyuncaq, bunu niyə qoymuşam? Bu filmi görmüşsünüz. Yəni, bu obraz biraz ciddi, biraz prikolini,
Qocaqdan yuxarı kostyum qalışdıqda, oradan aşağıda deyək ki, shortikdə olan biraz prikolini, biraz ciddi ola bilər də. Yəni bu obrazlı bir istəkdir. Və digər istək. 3000 büdcəm var. İmiş filmi istəyirəm. Sualtı çəkilişlər filan edin. Necə çəkdi? Yer çəkimsiz ortamda çilə giyim, amma muz gibi gəlsin. Yani bu istək də budur. Yəni bu büdcəyə nə eləmək olar? Yalnız belə bir istək ola bilər. Və təəssüf ki, bu tək bizim yox, yəni Yellow'un yox. Azərbaycan bazarında, nəinki Azərbaycan, hətta Türkiyə bazarında belə bir çox reklam agentliyinin üzləşdiyi problemdir. Mən 2010-cu ildə Türkiyədə bir təlimə qatılmışdım. Orada dedilər ki, belə bir şey bilmirlər Azərbaycanlı varışlarında. Speaker deyir, belə bir şey dünyanın heç yerində ola bilməz, yalnız Türkiyədədir. Mən oradan replik atdım ki, Azərbaycanda da belədir. Olur, olur, hamurumuz aynı. Yəni, eyni hamurdur. Orada da olan, bizdə də olur. Və bəs əslində müştəri nə istəyir? Əslində müştərinin nə istədiyini bilmək üçün onun qəlbini oxumaq lazımdır. Müştərinin qəlbi də ki, hava şarındadır, yuxarıdadır. Onu oxumaq üçün eləməli. Özümüzə motorla qoşub baxmalıq yuxarı. Ki, gəlir müştəriyə çata. Bu da briefdir. Dünən də müəyyən qədər həmkarım danışdı, Nur bəy danışdı bu brief məsələsində bağlı, amma mən biraz briefə başqa aspektdən yanaşacağım. Brief vacibdir. Müştərilər briefi doldurmaq istəmirlər. Nəyə ki, briefin adını eşitmək belə istəmirlər. Mənə çətinə salma. Brief nədir? Bir zəng gəlirəm deyirəm, həll elə də. Biz onunla da razılaşırıq. Müştəri zəng gəlir, müştərinin dediklərini yazırıq, briefə doldururuq, brief formasında göndəririk ki, müəllim budur, təsdiqləyin, nə çatışmır? Çatışmayanı artıq zəng gəlir deyir, yenə doldururuq, təsdiqləyirik. Bu brief təsdiqləndikdən sonra işi görürük. Belə olduqda nəticəyə nail olma olur. Briefdə nələr olmalıdır? Briefdə olacaq əsas məqamlar. Briefdə normal brief olması üçün mütləq müştərinin brendin adı olması lazımdır. Yəni əgər müştəri brief göndərir, bilirsə müştəri kimdir, onun 5 dənə brendi var. Yazır, doldurur ora nələrsə, ya da zəng edir, deyir, amma brendin adını demir. Hə, bağışla, mən A brendi üçün iş görürüm, yoxsa B brendi üçün. Bu briefdə olması vacibdir. İkinci, layihə haqqında məlumat olmalıdır. Yəni bu layihənin mahiyyəti nədir? Bu nə üçün olan layihədir? Yəni bu layihə bəlkə verdiyiniz bu briefə uyğun gəlməyəcək. Ona görə layihə haqqında ümumi məlumat olmalıdır ki, işin xülasəsi nədir? Və kommunikativ hədəf olmalıdır. Bu brief nəticəsində biz işi gördük. Gözəl. Lakin bu işi gördükdən sonra nəticə nə olmalıdır? Hansı insanlara, hansı kommunikasiyaya qurulmalıdır və kommunikasiyanın nəticəsində mənim hədəfim nə olmalıdır? Hamının bir cavabı var, satış artmalıdır. Başa düşürsünüz ki, bu son istəkdir. Amma kommunikativ hədəf satışın artması deyil. Kommunikativ hədəf hansısa informasiyanı çatdırmaqdır və hansı informasiyanı çatdırmaq bu verilməlidir. Və əsas ismarış olmalıdır. Yəni mən müştərilərə, bəli, aslında e-postal deyirlər, mən əsas mesaj deyirlər. Azərbaycanca ismarışdır söz. Yəni mən insanlara nə deyəcəm? Nə deyə xitab edəcəm? Mənim əsas ismarışım nədir? İnsanlar bundan nə anlamalıdırlar? Bunun olması vacibdir və hədəf kütlə. Hədəf kütlənin ən rast gəldiyim unikal cavabı var. Hamı. Təsəvvür edin, 5-də sosqayman uşaq da hədəf kütlədir. Belə hədəf kütlə olur. Konkret olmalı ki, hədəf kütlə kimdir? Mən hər kəsə sata bilmərəm. Hər kəsi hamı bəyənmir. Burada olanların bir qismi mənim təqdimatımı bəyənəcək, bir qismi bəyənməyəcək. Bəyənmək zorunda deyil, çünki hamı hamını sevə bilməz. Ya da bir nəfəri hamı sevə bilməz. Bəyənən də olacaq, bəyənməyən də. Buna görə də hədəf kütləni dəqiqləşdirmək lazımdır ki, sən doğru hədəf kütləyə müraciət edirsənmi? Doğru hədəf kütləyə müraciət edəmirsənsə, pul elə bil ki, belə gözəl bir məsələ ilə, bir misalla rastlaşmışdım, deyir, hədəf kütləni bəlli eləməmək qaranlıqda qıza göz vurmaq üçün bir şeydir. Ya tutar, ya tutmaz. Arzu edilən istehlakçı reaksiyası. Cavab da var. Gəlsin, məhsul alsın. Gəlsin, məhsul alsın, istehlakçı reaksiyası deyil. O son məqsəd deyilən. İstehlakçının reaksiyası ola bilər məhsulu. İnformasiya əldə eləsin, reaksiya ola bilər ki, zəng eləsin, öyrənsin. Ya da başqa bir məqsəd ola bilər. İstehlakçının reaksiyası fərqli ola bilər. Yəni, məhsuldan, brief-dən asılı olaraq dəyişir. Və agentliyin vəzifəsi. Agentlik nə eləməlidir? Bir dənə dizayn hazırlasın. Yox, agentliyin vəzifəsi çox ola bilər. Konsept hazırlana bilər. Onun içərisində olacaq işlər var. Bütün kommunikasiyanı qura bilər. 360 dərəcə kommunikasiya işlənə bilər. Agentlikdən sadəcə konsept və ona uyğun vizual daşıyıcılar işlənə bilər. Agentlikdən bütün şəkildə audio-video formatda təkliflər işlənə bilər. İstər TV-si olsun, istər radio spotu olsun.
və yaxud da bitil, aksiyası istənə bilər. Agentliyin istənə biləcək şeylər çoxdur. Ona görə agentliyin vəzifəsini dəqiq qoymaq lazımdır. Və referenslər. Referenslər niyə vacibdir? Referenslər, bayaq göstərdiyim qəribə istəklərin olmaması üçün referenslər çox vacibdir. Wi-Fi düzəldi. Və bu referenslər də nədir? Nümunələrdir. Yəni ki, hər birimiz bilirsiniz. Bu referens müştərinin əslində qəlbində nə olduğunu ortaya çıxarır. Hansı işi bəyəndiyini. Yaxud da nümunə göstərir, bu iş yaxşıdır, amma burada bunu bəyənmirəm. Artıq bu briefin yarısıdır. Referens ona görə vacibdir. Və daşıyıcılar və texniki parametrlər. Bu, çox vaxt briefdə yazılmır, amma çox vacib məqamdır. Yəni, agentlikdən istənə bilər daşıyıcılar poster hazırlayır. Məsələn, posterin ölçüsünü verməyəcəksinizə, agentlik onu A2 formatında hazırlayıb verə bilər. Yəni, təbii profesional agentlik bunu soruşur. Amma heç də bütün agentliklər profesional deyil. Və yekun nəticədə müştərilə baxmayacaq, çapa gedəcək, sonra məlum olur ki, ölçülər düz gəlmir. Filan qədər pul batdı. Ona görə texniki parametrlər də vacibdir. Və bir də konseptin və işin təhlil verilmə vaxtları. Deadline iki cür olur. Deadline dünən deyilən bir şey yoxdur. Yəni, Azərbaycanda alışılmış bir şey. Deadline dünən. Elə bir şey yoxdur. Yəni, dünyanın arasından gelirsin, özünə hörmət edən heç bir ölkədə deadline dünən yoxdur. İş təcili ola bilər. Amma deadline dünən olmur. Çünki bunu insan fikirləşir, ortaya çıxarmalı. Bu, əmək sərf olunur, zaman sərf olunur. Və bu, ilk növbədə konseptin təhlil vermə vaxtı olacaq ki, bunu adətən müştəri ilə agentlik birgə müəyyənləşdirilir. Amma müştəri ümumi işin yüklü, profesionaldırsa, işin ümumi yükünü bilir ki, bunu nə qədər vaxt eləmək olar və öz planına görə bu deadline müəyyənləşdirir. Deyir, deadline filan tarixdir. Məsələn, iyunun 15-idir. Bu müddətə qədər konsepti ortaya çıxarmaq, agentlik də müəyyənləşdirirlər ki, nə vaxt eləmək olar. Agentlik lazım olanda həftə sonları da çıxır işləyir, xidmət göstərir. Məzlum bir kütlədir, nə eləsinlər ki? Və yekunda iş ortaya verilir, əgər konseptin təhlil vermə vaxtı və deadline doğru qoyulubsa. Qoyulmayıbsa, heç nəyə nail ola bilməzsiniz. Keçək bu briefin ümumi xarakterini, ümumi məzmununu bunu göstərdim, mənə qədər anlatmaya çalışdım ki, yəni briefdə nələrin olması vacibdir. Və son illər ərzində biz briefin doğru verilməsi ilə nəticəsində nələrə nail ola bilmişik? Wi-Fi nail olmağa imkan vermir ki. Getdi. Yəni, işlərimizdə müəyyən o mükafatlar falan idi. Yəni, o nəyin nəticəsində idi? İş həm estetik alınırdı, gözəl iş alınırdı, həm də ki, deyək ki, yəni bu yuxarıda gördüyünüz iki dənəsi xüsusilə vacibdir. Onun üzərindən xüsusilə keçirik. Çünki aşağıdakıların Azərbaycanda bir çox agentlik də var, amma Ads of the World beynəlxalq kataloqdur və Azərbaycandan yeganə iş bizim işimizdə ora düşüb. Və Kalaribus da beynəlxalq kataloqdur, orada bizim işimiz düşüb. Bildiyiniz Fiber Keramika Yapışıcılarının filmi. Doğru bir fərçəsində doğru görülmüş iş idi. Və müştərinin briefdən əvvəl və briefdən sonra düşündükləri. Müştəri 2011-2015 müqayisəsi qoymuş, yəni agentliyimizin yaranma tarixində qarşımıza çıxan müştəri düşüncələri idi. Amma 2015-də. Konsept pul tələsdi, ona pul vermək lazım deyil. Müştəriyə konsept verdim, belə baxırdı ki, soyğunçudur, gəlib məndən pul almalı. Konsept nədir, buna pul yazırsınız. Nə oldu? Və daha sonra fikirləşdi ki, konsept pul tələsi deyil, konsept vacibdir. Konsept vacibdir, amma agentlik konsepti yaratdığı kimi ona əməl eləməlidir. Bu, çox vacib məqamdır və müştərilər bunu anladılar. Və ikinci fikri o ki, hərif məndən pul qopartmağa çalışır. Yəni, bu müştəri bizə demir, düşünür. Yəni, amma o biz artıq nə düşündüyünü anlayırdı. Amma düşünürlər ki, mənim irəli getməyimi istəyir, çünki ona çörəyi mən verirəm. Yəni, özünə hörmət eləyən agentlik heç vaxt müştəridən pul qopartmağa çalışmamalıdır. Müştərinin işini, mövcud resursunu daha doğru istifadə eləməyə çalışmalıdır. Dünən də vurğulandı ki, öncədən büdcə soruşmaq məsələsi, bəli, öncədən büdcə soruşmaq məsələsi vacibdir. Çünki mən əlimdə pulun nə olduğunu, nə qədər olduğunu və onu effektiv necə xərcləyə biləcəyim, onu dəqiq bilməm lazımdır. Və müştəri
çox sual verəndə bu mümkün deyil deyəndə fikirləşir ki, məni anlamaq istəmir. Amma məni anlamaq istəmir o cavab deyil, ya doğru düşüncə deyil. Onu zamanla biz müştərilərə bu dəyişikliyə nail olduq ki, biz onu əslində anlaya bilirik, anlamaq istəyir və müştəri də artıq düşünür ki, bizi anlamaq istəyir. Çünki anlayış, doğru anlama nəticəsində həm müştərinin, həm də agentliyin vaxtı boşuna getmir. Zaman elə bir sərvətdir ki, o heç vaxt geri qayıdır, onu qaytarmaq mümkün deyil. Və buna görə də zamana dəyər vermək üçün, zamanı doğru istifadə üçün brief vacibdir. Və reklama maksimum az pul xərcləmək lazımdır. Bu, daha əvvəlki dövrün düşüncəsi idi. İndi də elə düşünən çox, amma indi reklama maksimum ağılla pul xərcləmək lazım deyirlər. Çünki həqiqətən də əldə olan məhdud resurslarda böyük işlər görmək olar. Sadəcə bunu doğru istifadə eləmək lazımdır. Müştərinin dedikləri, iki institut bitirmişəm, mənə ağıl öyrədirsən. Bunu eşitmişik. Hətta bir müştəri dəfələrlə dedi, axırda dözə bilmədim. Dedim, müəllim, mən də magistr dərəcəsi almışam. Ondan sonra söhbət dayandı. Mən bunu deməyə utandım. Yəni, çünki məni məcbur elədi. O qədər söz deyilir, insanı aşağılayır və biz də insanlar təbii ki, bir məqamdan sonra sərt reaksiyamız olur. Nə edirsə edin, mümkün deyil. İndi ağla batan söhbətdə yoxlamaq olar deyir. Nə təklif olunursa müştəriyə. Ağla batandır ya yox, bunu deyir. Yəni, səmimi olmaq lazımdır. Biz müştərilərdən səmimi olmasını istəyirik. Və səmimi müştəri bunu həmişə deyir. Neçə ildir bu işin içindəyəm, başıma nələr gəlməyib, bilmədiyim iş yoxdur. Yəni, supermendir bəzi müştərilər. Fikirləşirək ki, mən hər şeyi bilirəm və salam. Amma indi artıq yanaşırlar, siz profesionalsınız, daha yaxşı siz bilirsiniz. Əsas odur ki, mənə nəticə verin. Əvvəllər əsas televiziya deyirdilər. Televiziyaya çıxmaq vacib deyirlər. Amma indi hədəf kütlə harda var, ona uyğun reklam yerləşdirmək istəyir və istəyir ki, harda reklam verə bilərəm ki, mənim hədəf kütləmə maksimum dərəcədə müraciət edə bilim. Və birinci, ən qəribə şeylərdən biri konsept deyəndə. Birinci reklamı hazırlayaq, konsepti sonra fikirləşəsiniz. İndi siz təsəvvür edin bu nə deməkdir. Birinci reklam hazırlayın, sonra konsept fikirləşdir. Və indi konsept fərqli olmasını istənilir, başqalarına bənzəməməsi istənilir. Yəni, nail olduqlarımız budur. Mən düşünürəm ki, müştərilər burada olan, belə deyək, agentlik olmayanlar daha çoxdur. Və doğru anlattım fikirlərimi. Burada əslində müştəriləri tənqid eləmək və onları hansısa formada aşağı görmək deyil. Sadəcə bəzi nöqsanları bir-birimizin üzərimizə səmimi deyib və bunu aradan qaldırmağı bacarmalıyıq. Biz bunun üçün çalışırıq həmişə və nəticələrə nail olmuşuq. Bizim müştərilərimizlə artıq belə problemlərimiz demək olar ki, yoxdur. Bu deyilənlər çox uzaq keçmişdə baş verən şeylər idi. Hətta müştərilərdən biri belə bir şey demişdi ki, elə bir dizayn hazırlayın ki, istənilən fani, yəni ölə biləcək hər bir şey bunun başa düşsün. Təsəvvür edin, Volvox-ya adi amöb bizim reklamımızı başa düşəcək. Yəni belə bir istəklər də olurdu. Təşəkkürlər. Namik müəllimə yeni texnologiyadan istifadə elədiyi üçün də təşəkkür edirik. Qardaşlar əziyyət vermədi. Birinci sual özüm verəcəm Namik müəllimə. Deməli, belə bir haşiyə ilə oxuduğum bir haşiyədir. Amerikada müəllim universitetdəki tələbələrə cəmiyyətdə anormal insanlardan, nevrozlardan danışır, hər tərəfini danışır. Axırda tələbənin biri qayıdır, durub, deyir ki, bəs müəllim, normal insanlar necə olur? Deyir, normal insan tapsaz, gələrsə iyiləşdirərik onu. İndi, bayaqdanla anormal müştərilərdən danışdı. Normal müştərilərdən danışmadınız, görür, bu normal müştəri necə olur? İndi, normal müştəri necə olur? Bir tanı deyin, görək. Normal müştəri, orada yazıldı brief xüsusiyyətləri. O brief xüsusiyyətlərinə uyğun işi görür. Var normal müştəri. Var. Məsələn, nümunə deyərəm eləm açıq şəkildə. İdeal. Bizim müştərimiz də normal müştəri. Dostunuz da ona görə. Yox, dostluq deyil. Orada bir məsələ dostluğa aşır. Orada brieflə həll olunur hər şey. Yəni, telefonla deyilir. Briefi yazırıq, göndərilir, dəqiq təsdiqlənir və o müştəri ilə minimum zaman ikisində iş görürük. Var, başqa müştərilərimiz də var. Amma yəni, bir nümunə deyilir, yetərli olar. Amma anormal olanları deməyəcəm. Suallara keçək. Arxadan bir nəfər ilk gördüyüm. Namik müəllimin, belə deyək də, həqiqətən, belə bir şeylə danışdı ki, bəlkə də Mbavotda ya da ideal üzərində bizdə elə şey yoxdur. Yəni, bizə qəribə gəldi. Mənə çox maraqlıdır ki, yəni ideal müştəri dediniz, okey, başa düşdük, problemlisini də danışdınız.
Bir de zahmet olmasa bana deyin ki özünüz hakkında. Mesela bazı müşterileriniz var, müşteriler var 100 faiz ki öyle bir şey isteyip ki siz onu pazarlamamışsınız. Var mı? Hardan öğrendiniz? Hakikaten öğrendiniz mi? Pazarmasızsa ya değilsiniz mi ki ben bunu pazarmadım. Yani müşteri hakkında dilediğiniz bütün kritikler özünüz hakkında zahmet olmasın. Aydındır. Sualca teşekkür ederim ama bizim biz her şeyi bacarabilmeliyiz. Her şeyi bacaran yalnız Allah'tır. Bizim bacarmadığımız işler de var. Müşteriye de demişik biz bacarmırıq. Lakin müşterinin biz işini görürsə agentlik isə müştərini problemə salmamaq üçün bir çox hallarda olur ki biz bunu outsource edirik başqa agentliklər olur. Yəni söhbət ölkə daxilində olan ya ölkə xaricində fərqi yoxdur. Sərhədlər aşırıq bir məsələdə və bunu keyfiyyətli şəkildə ortaya çıxarmaq üçün digər peşəkar ixtisaslaşmış şirkətlərdən istifadə edirik. Bizdə Azərbaycanda problem var. Reklam agentliyi hər şey içində eləməlidir. Xeyr, ixtisaslaşmış agentliklər var. Dünyada ixtisaslaşmış brendik büroları var. Dijital agentliklər var, ixtisaslaşmış production house-lar var. Biz bu təcrübəyə yönəlirik və bir çox işlərimizi imkan daxilində müştəri daha çox vəsaiti qısır, yəni azaldır. Amma normal şəkildə, məsələn, deyirik ki, Türkiyədə yaxşı reklam çəkilir falan, amma Türkiyənin siz reklam büdcələrinə baxsanız çox təcrübələnəcəksiniz. Çünki orada ona imkan verilir. Mən agentliyəm, mən işi verirəm, məsələn, Ukraynada ya Türkiyədə hansısa bir şirkətə production house-lar və onun üzərində gedib dururam, işi nəticələrinə cavab deyəm. Yaxşı iş ortaya çıxarırım və burada mən agentlik komissiyonu almalıyam əziyyətimə görə. Və bunu da alırım. Normal şərtlərdə bu olur. Amma Azərbaycanda istəklər böyükdür, amma agentlik bunu eləyə bilmir. Çünki marja çox aşağıdır və bütün agentliklərin əksəriyyəti öz daxilində bunu həll eləmək istəyir. Öz daxilində də yetəri profesionallıq ola bilmir. Yəni bu profesionallaşmalıdır. Bizim bazar buna doğru getməlidir. Mən hələ Azərbaycanda brendik bürolarının, brendik agentliklərinin yaranmağa başlayır, amma o səviyyədə deyil. Yəni bizim bazar da inkişaf edəcək, daha sürətli gedəcək. Sadəcə olaraq müştərilər də tələbi qoyurlar. Agentliklər aşağı səviyyədə iş görürlər. Agentliklərdə bu peşəkarlıq səviyyəsi aşağıdır. Falan amma agentliklər peşəkar agentliklərə çevrilməlidir. Bir reklam agentliyi normal reklam agentliyi Azərbaycanda o şərtlərə uyğun normal reklam agentliyi hansı ki yoxdur. Normal reklam agentliyi dizayner məsələn saxlamamalıdır. Dizayner olmalıdır dizayn studiyalarda. Agentliyin reklam yazanı, yəni deyək, copywriter, mən 2 ildir bunu əvəzləmişəm. Dünən söz deyildi ki, Azərbaycanda tənbəllik olunur falan terminlərin əvəzlənməsindən bağlı. Xeyr, biz o işi görürük. Bizdə copywriter reklam yazandır. Reklam yazan və qrafik dizayner, motion graphic, bunlar dizayn studiyalarda və ya animasiya studiyalarında olmalıdır. Bizdə hələ o təcrübə yoxdur. Azərbaycan agentlikləri buna hələ hazır deyil. Çünki bizim müştərilərimiz hazırdır. Bizə o pul müştəri verir ki, biz inkişaf eləyək. Bizim müştərilərimiz buna hazırdır. Biz hazır eləməyə çalışırıq. Nələrsə nail olmuşum. Ürən doludur. Doludur, nəyə? Biraz qısa. Orada sual gördüm franşiza məbləği ilə bağlı. 200 manat. Sığorta, maşının sığortasını hər halda sual vermişlər. Arxada bir nəfər var. Sualım altın bəyədir. Bu tərəfləşinə yaxşı görəmirəm. Buyurun. 20 ildən çoxdur ki, bu badamlı ilə sirabın istehlakçısıyam. Və uşaq vaxtı biz sirabı içmək istəyənə deyirlər ki, o müalicəvi sudur, uşağa zərərdir. Badamlı süfrə suyudur. Bunun necə müştərilərdən inandırdınız ki, sirab artıq müalicəvi deyil? Yəni, su işi birbaşa mədənə bağlıdır ki, bu mədəndən gəlir. Nə oldu, mədən dəyişdi mi? Mən üzr istəyirəm. Hitlerin bir kəlməsini oxumuşdum. Deyirdi ki, doğru təkrarlanmış yalandır. Yəni, o qədər dedilər ki, artıq inandıq ki, belədir. Doğru. Buyurun. Mən ümumiyyətlə, qablaşdırmanın üzərində yazılıb ki, sirab logosu, onun bir az üzərində və yaxud da aşağı hissəsində baxsaq, orada yazılıb müalicəvi süfrə suyu. Yəni, bu su müalicəvidir, yəni tərkibində olan mineral komponentlər, doğaldır, yəni belə deyək, təbiidir və müalicəvidir. Sadəcə olaraq Barjomi ilə və digər brendlərlə onun fərqi nədədir? Bu süfrə suyudur. Yəni bunu istənilən qədər qəbul eləmək olar. Yəni elə də qorxulu bir şey deyil. Sualda əsas məqsəd odur ki, orada içəndə tamı da fərqli idi, bir də qoxusu da fərqli idi. Yəni istehlakçılar necə dəyişdi? Yəni o istehlakçıların artıq tələbatına uyğun. Əgər əvvəllər onlar apteklərdə və digər mən prezentasiyada da görsəndi. Yəni əgər əvvəllər istehlakçılar onu məhz müalicəvi xarakterli alıb tükətirdilərsə, hal-hazırda istehlakçıların belə deyək, davranışları onu supermarketdə görmək istədi və onu müalicəvi su kimi deyil də
adi, yəni qazlı, müalicəvi süfrə suyu kimi görmək istədi. Bu sırf istehlakçıların verdiyi qərardır. Biz onları deyərdim ki, bu məndən öncə olmuş bir prosesdir. Biz onları yönləndirməmişik bildiyim qədərilə. Yəni orada fikir dəyişdirməmişik insanlarla. Sadəcə olaraq istək. Buyurun. Bir də mən bu arada orada Ali xanım bir sual yazmışdı. Ümumiyyətlə təəssüf ki, yanan binada sığortalı obyekt vardı yoxsa yox və nəticə necə oldu? Orada bizim sırf şirkətimiz özümüzdə sığortalı yox idi binanın özü və dövlət hesabına təmir olduğu üçün təbii ki, ödənişi sığorta şirkəti həyata keçirmir. Sonra Vaqifin suallarına cavab verim ki, ünvan Azadlıq prospekti 100Y dostluq köhnə teatrın yanında yerləşir. Buyurun. İlk öncə spikerlərə təşəkkür edirəm gözəl təqdimata görə. İnanırıq ki, Sirab ilk öncə... Xahiş edirəm, özünüzü də təqdim edin. Elşan Məhmədov Brand Media reklam şirkəti. Sirab'a belə bir təklif olaraq deyə bilərdik ki, Sirab daha yaxşı olardı ki, müalicəvi su ilə süfrə suyu arasında iki etiket edib, iki butulka olaraq, yəni şüşə qabı olaraq ayırsalar, daha yaxşı olar və insanlar istəsələr müalicəvi suyu alsınlar, süfrə suyu, süfrə suyunu alsınlar. Sualım Fəxri müəllimədir. Fəxri müəllim, bildirmək istərdim ki, ilk öncə sizə təşəkkür edirik gözəl təqdimata görə. Amma mənim fikrimcə Azərbaycanda və düşünürəm ki, bir çoxlarının fikridir. İqtisadiyyatı idarə edən dövlətdir, beləcə də biznesi idarə edən dövlətdir. Niyə görə bu qərara gəlirik? Təcrübə əsasən biz bunu bildirə bilərik. Çünki bildiyiniz kimi Azərbaycanda avtomobil kreditləri var idi. Avtomobil kreditləri olan zaman bir çox banklar bu avtomobil kreditini reklam edərək öz marketing büdcəsini artırmışdılar. Və o marketing büdcəsinə əsasən reklamları daha geniş edirlər. O reklamlara əsasən kredit verilən zaman avtomatik olaraq bütün sığorta şirkətləri avtomobilləri sığorta alırdı. Yəni hər bir bank sığortasız avtomobil satışa buraxmırdı kredit vasitəsilə. Dövlət kredit, avtomobilin kredit satışını yığışdırdı, birbaşa olaraq təsir etdi. Və bundan sonra banklar avtomobil kreditini dayandırdı, alıcılar azaldı, banklar reklamı məbləği azaltdı. Eləcə də sığortalar reklamdan tam olaraq kənara çəkildi demək olar. Bununla yanaşı, iki bank adı, sadalamayaq adlarını, iki bank var idi, onlar kart paylanmasını həyata keçirirdilər. Bunlar həm Parqulvarda, həm 28 Molda həyata keçirdi. Və bu banklardan dövlət mərkəzi bank tərəfindən qərar verildikdən sonraki kartların paylanmasına icazə yoxdur. O banklar avtomatik olaraq stendləri yığışdırdılar. Biz reklam şirkəti olaraq, yerləşdirən şirkət olaraq əlbəttə biz də zərər çəkdik. Banklar da reklamlarını biraz dayandırdılar. Və yekun nəticə bir daha ora gəlir, söykənir ki, dövlət biznesi idarə edir. Müştəri, şirkətlər, agentliklər hamısı birbaşa olaraq dövlətdən asılıdır. Yəni bununla bağlı inanıram ki, siz də təsdiqləyəcəksiniz bəzi detallarda dövlətin böyük rolünün olduğunu. Və keçid alım növbəti Ramil müəllimə bir sual vermək istərdim ki, Ramil müəllim çox gözəl danışdı, amma siz də rəqəm gözəl bir sual verdiniz Ramil müəllimə ki, Ramil müəllim danışdı ancaq neqativ müştərilərdən. Yəni kimsə maşını yandırdı, kimsə evin yandırdı, kimsə və ilaxı. Avropada müştəri ilə sığorta şirkət arasında çox gözəl bir-birinə inam var. Yəni şirkət müştərini aldatmır, müştəri şirkəti aldatmır. Təəssüf ki, Azərbaycanda belə şirkətlər var sığorta, hansı ki, incidirlər müştəriləri və müştərilər də var ki, hansı ki, belə bir dələduzluq vasitəsilə sığortadan pul almaq istəyir. Mən düşünürəm ki, daha yaxşılardır ki, bu məsələlərin həllini yerinə yetirək. Və yekunda siz dediyiniz o xanım hansı ki, bir ay ərzində 12 dəfə avtomobilini vurduğuna görə siz onu, belə deyək, 12 aydan sonra dediniz ki, gəlin sığorta eləyin, məncə o müştəriyə biraz, belə deyək, düzgün yanaşma deyil. Daha yaxşılardır ki, sığorta şirkəti olaraq siz onun üçün ayrıca bir aylıq bir sürücü tutardınız, ona parkovka etməyin. Yəni, avtomobili düzgün saxlamağa öyrətsəydi daha yaxşı olardı. Təşəkkür edirəm, həkə. Buyurun. Mikrofon yoxdur. Sizin mikrofonu xahiş. Mən təşəkkür edirəm fikrə görə. Mən burada bir məqamı, çox vacib olan məqamı vurgulamaq istəyirəm ki, əslində dövlətin bu kredit verilmə qaydalarına və siyasətinə müdaxiləsi doğruydu, amma gecikmişdi. Çünki mən o dövrdə bank sektoruna çox yaxından əlaqələrim var. Buna əlavə olaraq avtomobil sektorunda bir neçə şirkətdə rəhbər vəzifələrdə işləmişəm. Misal üçün, Subaru-nun baş direktoru olmuşam mən uzun müddət. Mən görürdüm ki, avtomobil sektorunda necə müştərinin milli vəsiqəsi ilə sadəcə kreditlər verilirdi sağa-sola. Mebel sektorunda da belə idi, beyaz əşya sektorunda da belə idi bu. Ona görə mən düşünürəm ki, dövlətin bu qərarı çox doğruydu. İnsanlar həddindən artıq çox böyük, mən çıxışımda da onu vurğuladım,
həddindən artıq böyük istehlaka gedirdilər və öz imkanlarını dəyərləndirmədə sıxıntı çəkirdi insanlar. Banklar çox ciddi şəkildə insanların rahat əldə edə biləcəyi kreditləri verirdi, amma bizim insanlar çox vacib olan bir məqamı unudurlar ki, banklarımız krediti verəndə reklamla və gülər üzlə verirlər, amma krediti geri qaytarmaq lazımdır. Mən Harvard Business Review jurnalında 2012-ci ildə bir məqalə oxudum. Psixoloqlar Avropada, Qərb dünyasında ümumiyyətlə kreditlə bahalı əşyaların alınmasını məsləhət görmürlər, stressdir. Dövlət müdaxiləsini doğru hesab edirəm. Dövlət müdaxilə etməliydi bu duruma, çünki çox ciddi şəkildə bir o burden deyirlər, bir ağır bir yük vardı banklar üzərində. O ki, qaldı idarə etməyə, mən hesab edirəm ki, dövlətin nəzarəti ümumi olaraq olmalıdır. Amma dövlətin nəzarətində burada çox vacib olan məqam Singapurun sıfırdan, yəni qəbilələrdən ibarət olan bir adadan bugünkü Singapura dönməsi haqqında bir neçə kitab oxudum. Li Kuan Yu'a sual verirlər o işi quran adama ki, siz nə edirsiniz? Yəni bir əsas məqam deyir ki, dövlətlə, dövlət idarəçilərlə xalq arasında, biznes arasında şəffaflıq olmalıdır. Bu çox vacibdir. Bizdə sıxıntı odur. Bizdə sıxıntı şəffaflıqdır. Biz Milli Bank ciddi devalvasiya addım atıldı, amma Milli Bank həftələrlə buna münasibət bildirmədi, buna istiqamət vermədi. Bizdə çox ciddi sıxıntı var biznesla müştəri arasındakı olan şəffaflıqda. Bizim dediyimiz müştəri gözümüzün üzərində yeri var, müştəri baş tacımızdır. Endirim kampaniyalarımız belə şəffaf deyil. 20%-ə qədər, 70%-ə qədər endirim deyirik. Gəlirəm müştəri kimi, deyir oradakı o buzdolabı var, ancaq ona da endirim. Təbii 70%-ə qədər. Təbii ki, brend, yəni sən 100 min nəfər müştərini bir ayda gətirər sonra ziyarətçini, amma onun 95 mini küsüb gedər oradan. Bunu ki, məsələ, düşünürəm ki, bu şəffaflıq məsələsi çox vacibdir ilişkilərdə. Geri qalan məsələlərə toxunmaq istəmirəm, uzun zaman alacaq. Sağ olun. İcazə verin. Elşənin sualına, sual yox, daha fikirlə bir münasibət bildirim. Əslində haqlısınız o baxımdan ki, o müştəriyə fərqli davranıb, daha belə deyək də, geniş bir xidməti təminləmək olardı onun üçün. Təbii ki, həmin şeydən sonra biz şirkət olaraq bir 7 gözəl adlı sırf xanımlar üçün məhsul hazırladıq. Hansı ki, onun 7 gözəl olmasının 7 dənə sırf xanımlar üçün xüsusi bir bonusların olması idi. Onlardan biri də master klasıdır. Hansı ki, müştərinin bir xanımın bir 20 illik təcrübəsi olsaydı belə, biz onu sorğulamamışdan öncə bir aylıq, yox sadəcə 15 gün müddətində bu artıq radioların birində bu Avtostat televiziyasında iştirak edilən o sürücü ilə artıq bizim bir anlaşmamız vardı ki, hansı ki o aparacaqdı onların özün. Lakin təəssüf ki, xırda bir informasiya sızıntısı oldu şirkətdən və eyni tipli məhsulu, amma qarışıq formada bizi qabaqlayaraq başqa bir sığorta şirkəti təqdim elədi bazara. Biz də ümumiyyətlə onun sonradan bizim adımızdan çıxmasını artıq bula gələr kimi qəbul olunacağı düşünürük. O adıma getmədi o baxımdan. Amma təbii ki, istənilən aldı, məhsul aldı. Amma bugünləri 80%-li zərərli var sığorta bazarında, avtomobil kasko sığortası. Yəni şirkətlər aldıqları 100 manat pulun 80 manatı artıq geri qaytarır. Yəni, daha uzun müddətli müştəri məmnuniyyəti qazanmaq üçün şirkətlərin likvidi problemi yaranır bu baxımda. Çünki feedback, reklam xərcləri, yəni marketing investisiyadan feedback çox aşağıdır, həddindən artıq aşağıdır. Deməli, bir dənə icazə verin, mən bir dənə sualım var. Bir dəqiqə, bir dəqiqə, Altun bəy, nəsə bir kəlmə nəsə? Təklif oldu, təşəkkür edirəm təklifə görə, yəni bunu belə deyək də, individual görüşüb də maraqlana bilərik, amma istehlakçıdan danışdıq bugün və biz bütün belə deyək, işlərimizi istehlakçının marağından qururuq. Təkliflər də təşəkkür edirəm təklifə görə, amma görüşüb ətraflı da danışa bilərik. Mən bilmirəm, bu sualların çoxluğu hədiyyə görədir, yoxsa doğrudan da... Mən hədiyyə istəmirəm, müsaadə edirəm. Mən hədiyyəni indi verim, başqa suallar. Orada kimsə yazıb ki, Rəkan Bağırovun təqdimatı 10 üzərindən 10 verilibdir. Ona görə hədiyyəni ona təqdim edəcəm. Kimsə gəlsin bura. Kim idi o? Siz suallarınızı artıq verin. Birinci sualım Fəxri bəy olacaq. Fəxri bəy, deməli, devalyasiya dövründə və krizis dövründə yeni şirkətlərin yaranması... Mən əslində xanıma söz verəcəkdim, amma
Müəllim ayaq üstədə eyb yoxdur. Yeni şirkətlərin yaranması və köhnə şirkətlərin, uzun müddət bazarda olan şirkətlərin aradan getməsi hansına siz, daha doğrusu sizin baxışlarınız, yəni bu yeni şirkətlərin yaranmasına necədir? İkinci sualım Ramin bəy olacaq, sığorta, Bakı sığorta nümayəndəsinə. Deməli, mənim öz başıma gələn bir hadisəni qısaca olaraq demək istəyirəm. Mənim maşınımı idarə etdiyim vaxtı əzmişdilər. Qarşı tərəfin maşını başqa bir sığorta şirkətindən, icbari sığorta şirkətindən sığortalanmışdı. Sənəd üzərində onun öz maşını, idarə etdiyi maşın sığortalanmışdı. Amma sistemlərində, sığorta şirkətinin sistemində tamam başqa bir maşının məlumatları daxil edilmişdi. Və bunu əlaqələndirdilər sığorta şirkətinin, atdılar sığorta şirkətinin nümayəndəsinə. Hansı ki, sığorta şirkəti həmən nümayəndə ilə müqavilə bağlayıb və onu həmən nümayəndə sığorta şirkətini təmsil elədiyi dövrdə müəyyən fiziki şəxslərlə müqavilə bağlayıb sığorta şirkətini təmsil eləyir və onlardan pul alıbdı və sığorta şirkətinin sisteminə qeyri-düzgün məlumatları daxil edibdi və sonda nəticə olaraq, yəni sığorta şirkəti belə bir halla qarşılaşdı. Bu kimi, yəni situasiyaların gələcəkdə baş verməməsi üçün, yəni sığorta şirkətləri hansı addımları atır? Təşəkkür edirəm, Hərbiz. Okay. Mən qısa çalışacağım, cavab verim. İstər balaca şirkətlər olsun, kiçik şirkətlər olsun, miqyas olaraq, istər böyük şirkətlər olsun, uzun müddətli təcrübə. Bunların hər birinin reaksiyası kriz, böhran dövründə bir çox məyarlara bağlıdır. Ona görə bunların hansını mən desəm, üçünü, dördünü yaddan çıxarmış olacağım və suala tam cavab vermiş olmayacağım. Amma ümumi mənim fikrim budur ki, kriz, yəni bu böhran, mən 4 il, 5 il öncədən bunu hər zaman həm universitetlərdəki çıxışlarımda, həm bütün müsahibələrimdə deyirdim ki, bu gözlənləndi. Bizim manatın devalvasiya haqqında öz fikrimi deyilmi? Bizim manatın arxasında yeganə duran varlıq neftimiz idi və neftin miqdarının və azalması gözlənilən bir hal idi. Məbləğinin azalması da böyük oyunçuların bu müharibələrinə və davalarına və sözlərin çəp gəlmələrinə asılı idi. Azərbaycanda indi hal-hazırdakı olan böhranı mən hesab edirəm ki, həm müştərilərimiz üçün, istehlakçılarımız üçün, həm ümumi olaraq əhali üçün, həm firmalar üçün çox vacib bir dərs olaraq qəbul etməlidirlər. İnsanlar, istehlakçılar öz ayaqlarını bizim deyimlə desək, yorğanlarına görmə uzadmağı bilməlidirlər. Bir dəfə çox maraqlı bir hadisə oldu. Mənim avtomobilim yoxdur. Özəl həyatımda çox sadə insanam. Çünki işlədiyim yerlərdə avtomobil mənə verilir hər zaman. Amma bəzi hallarda, işləmədiyim dövrlərdə mən atamın avtomobilini alıb istifadə edirəm. Bir dəfə dostlarımızla bir yemək yiyəndə pəncərdən göstərdilər öz bahalı avtomobillərini, 70 min, 80 min, 40 min. Və mənə dedilər ki, sən özün avtomobil almırsan. Deyirəm ki, o avtomobillər də sizin deyil, onlar bankların avtomobilləridir. Siz onları sadəcə etibarına mənə istifadə edirsiniz. İnsanlar bir tərəfdən, digər tərəfdən firmalar çox vacib olan biznes proseslərin optimallaşdırılması, just-in-time sistemi istehsalatda, şirkətdə maliyyə idarə etməsinin olması, mühasibatlığın, doğru mühasibatlığın olması, HR, KPI sistemləri, motivasiya sistemləri, doğru insanları işə götürüb doğru şəkildə onları həvəsləndirmə kimi çox vacib strategik sistemləri biz kənarda qoymuşduq. Ancaq satış və ən əsası, bütün bu satış artımı, istehlak artımı neftin satışının artmasına bağlı olduğuna görə ölkəyə böyük miqdarda maliyyə axınları gəlirdi, amma satışın artımını bütün top menecment özünə bağlayırdı ki, mən eləmişəm bunu şok devalvasiyadan sonra. Çünki siz gəmini, əgər bir insan kapitan gəmini ancaq küləyin istiqaməti ilə idarə edirsə, bir anda əks istiqamətdə küləyə əsəndə insan şok olur, alışmayıb çünki buna. Mən hesab edirəm ki, mən 2008-də bir Subaru-da rəhbər işləyəndə belə bir krizlə qarşılaşdıq və mənim üçün çox böyük dərs oldu. Həm xərcləri optimallaşdırılması nöqtəyi nəzərdən, həm effektiv idarə etmə nöqtəyi nəzərdən, həm crisis management nöqtəyi nəzərdən. Mən düşünürəm ki, bu kriz Azərbaycan üçün lazım idi, vacib idi və buradan sadəcə doğru nəticələr çıxartmaq lazımdır.
Bunu qısaca bir başqa bir məqama toxunum, verəcəm artıq mikrofonu. Bunu infarkt keçirən bir insana bənzədirəm mən. İnfarkt keçirmədən öncə 60-70 yaşında insana deyirlər ki, siqaret çəkmə, içki içmə, yağlı yemək yemə, idmanla məşğul olur. Bundan hamısını ihmal eləyir o. Bir gün tak infarkt və həkimlər deyir ki, gördünmü? Və o başlayır idmanla da məşğul olur, siqaretdə tərk edir, içkini də içmir və yeməyini qidalanmasına diqqət edir. Mən hesab edirəm ki, bu krizin sonunda Azərbaycan oyanmalıdır artıq iqtisadi və biznes nöqteyi nəzərdən. Biz artıq konfort zonasından çıxmalıyıq, işləməyə başlamalıyıq. Sağ olun. Sual oldu bu icbari sığortanın qüvvədə olmaması ilə bağlı. Mən düşünürəm ki, avtomobil olan hər kəs üçün maraqlı olar bu məsələ. 2011-ci ildən dekabr ayından ümumiyyətlə sığorta şirkətləri agentliklər vasitəsilə öz sığorta məhsullarını satmağa başladılar. Bu da birbaşa icbari sığortanın həmin andan itibarən qüvvə minməsi idi və ümumiyyətlə sığorta agentliyindən, ümumiyyətlə sığortadan məlumatlı olmayan insanlar sığorta şəhadətnamələri satıb bundan pul qazanmağa başladılar və bu azmış kimi sistem imkan verirdi ki, onlar ümumiyyətlə insanları sığorta adı ilə sığortalasınlar, onlara saxta sənəd təqdim eləsinlər və insan ümumiyyətlə sığortalı olmasın. Bununla bağlı icbari sığorta bürosu yaradılıb bizdə, hansı ki onun tərkibində icbari sığorta növləri ilə məşğul olan bütün şirkətlər cəmləşib və ümumiyyətlə icbari sığorta bürosunun sistemində olmayan heç bir müqavilə qanuni qüvvəsi yoxdur və siz sığortalı hesab olunmursunuz. Bunu necə müəyyən edə bilərsiniz? Siz sığortalandığınız andaca sizin telefon nömrənizə 9707 nömrəsindən SMS gəlməlidir ki, siz hansı şirkətdə sığortalanmışsınız və hansı müddətdə sığortalanmışsınız. Yəni ki, siz o SMS-i almamışsınız. Nəyə görə almamışsınız? Demək, bu da şirkətlərlə sığorta agentləri arasında müəyyən bir problem vardır. Onun həlli üçün agentlər, yəni sığorta agentləri belə bir yol seçdilər. Təsəvvür edin ki, siz bir agentsiniz, sizin bir 500 min nəfərlik müştəri bazanız var və siz hər birinin nömrəsini əgər həmin sistemə daxil etsəniz, şirkətin həmin demək müştəriyə birbaşa çıxış imkanı yaranır və o aradakı vasitəçini götürərək komissiyanı özünə saxlamaq istəyi yaradır. Yəni avtomatik həmin müqavilələrin vaxtı bitdikdən sonra, ya da 10 gün qalmış, 5 gün qalmış, şirkətin öz CRM-i, öz satışı həmin müştəriyə zəng vuraraq onu cəlb eləyir və nəticədə agent pul itirir. Bundan çıxış yolu olaraq, əgər fikir versəniz, görəcəksiniz, şəhadətnamələrdə agentlər yalnız öz nömrələrini yazmağa başladılar. Yəni, 1000 dənə müştərini sığorta alır, 1000-ində də agent öz nömrəsini yazır. Və bu ciddi problem yaratdı ki, insan sığortalandığı anda onun şəhadətnaməsinin həqiqətən qüvvədə olub-olmamasını yoxlaya bilmir bu baxımdan. O baxımdan məsləhət görürəm ki, ümumiyyətlə sığorta şəhadətnaməsi aldığınız zaman bir 3-4 ay ərzində ümumiyyətlə şəhadətnamə anlayışı tamamilə yığışdırılacaq. Yəni siz sadəcə olaraq SMS məlumatlandırma ilə xəbərdar olacaqsın ki, siz sığortalısınız. O ki, blank verilir sizə, o blanka ehtiyac olmayacaq. O müəyyən qədər həmin problemi aradan qaldıracaq. Yəni siz icbari sığorta aldığınız zaman sizə mütləq şəkildə aktiv nömrənizə SMS gəlməlidir. Gəlmirsə sığortalı deyilsiniz. Bunu diqqətə alın. Xanım, sual verin. Buyurun. Buyurun. Sualım Altun bəyədir. Yəni azad bazar iqtisadi şəraitində yaşayırıq. Amma ki öz şolları, badamlısı, sirabı olan bir ölkə üçün son illər xarici markaların suları bizdə daha dəb halı alıbdı və xüsusən PR-ı gedir. Ya da deyilir ki, suların hamısı eynidir, amma xüsusən Erikli brendi deyilir ki, onun pH-ı çox yüksəkdir, içilirsə o içilsin. Bəlkə də bu süni bir fikirdir yaradılıb, onu deyə bilmərəm. Yəni siz bəlkə daha yaxşı bilərsiniz. Amma sizin yanaşmanız necədir ki, inam daha çox xarici brend markalarınadır, nəinki öz sularımız? Buyurun. Ümumiyyətlə, su, pH dediniz, ümumiyyətlə burada zalda hər birimiz kifayət qədər təcrübəli insanlarıq, universitet bitirmişik. Lakin pH-ın nə olduğunu deməzdim indi, yəni əksər ziyalılar belə pH-ın nə olduğunu bilmir. Çünki mən qeyd elədiyim kimi, yəni bir dövrdür ki, biz hələ bu keçid dövrünü yaşayırıq. Bu dövrdə hələ də pH önəmli dirmi, deyilmi, çox az faizdir. Yəni, respondentlərin 6% suyun faydasından bildiklərini danışa bildilər. Yerdə qalanları isə, hə, su yanğın söndürəndir, su, misal üçün, içirəm ona görə ki, bunu mən tələbatım var. Amma pH-a gəlincə, pH-ın yüksək dərəcəsi, orta dərəcəsi, minimum pH dərəcəsi və misal üçün belə deyim də, beynəlxalq brendlər var ki, beynəlxalq markalar var ki, o suların
mineralları belə necə deyim, yəni təbii deyil. Yəni onlar təbii minerallı sular deyil. Yəni bunlar test nəticəsində də çıxıb bunun nəticələri. Sadəcə olaraq insanlar bunu hələ də maariflənməlidir, dərk eləməlidir ki, mən pulu hansı markaya, hansı brendə verməliyəm və o marka, o brend, o su və yaxud istənilən bir məhsul ola bilər, mənə nə verir? Deyirsiniz ki, əgər, misal üçün, ərikli və s. bir neçə marka saydınız, xarici markalar saydınız, satışlar əksini deyir, mən bunu əminliklə deyə bilərəm, satışlar tamamilə əksini deyir. Burada, çünki bəzi bağlılıq, markaya olan bağlılıq var, düzdür, biz o sahədə o dərəcədə də işlər görmürük, yəni insanları o səviyyədə marifləndirmirik, təəssüflər olsun, amma yəni belə deyək, bir proqramımız var, planlarımız var. İnşallah gələcəkdə hamınız bundan tanış olacaqsınız. Amma seçimə gəldikdə isə istehlakçının seçimi brendə olan loyal bağlılıq ola bilər və biraz müddət lazımdır ki, insanlar siz dediyiniz kimi pH nədir və yaxud da bir suyun arxasına baxsın ki, yəni bunun tərkibində hansı minerallar var. Bəlkə heç mənə o mineral lazım deyil, bəlkə o mineral mənə əziyyət verir, bəlkə bu su yox, digər bir marka mənə, yəni mənim o pH dərəcəsi, yəni o həmin pH dərəcəsi, həm də tərkibində olan minerallara görə. Yəni bu da böyük bir problemdir. Cəbrayil müəllim. Üzr istəyirəm. Mən deyəsən suallar çox oldu. Mən yenə də hamınızdan üzr istəyirəm. Bizim hamımızı narahat edən bir məni daha doğrusu narahat edir. Yəqin ki, sizi də düşündürəcək. Bu su qabları var. Kiçik su qablarını bilirik. Bir dəfə içdik, atdıq, getdi. Amma bu 19 litrəlik su qabları var. Hansı ki, o da PET adlanır. Onların altında mən bir Türkiyədə oxumuşdum. Belə üçbucaq şəklində rəqəmlər var, içində də rəqəmlər var və o rəqəmlərin sağlığa zərərli həmin rəqəmlər olduğu təqdirdə, səhv eləmirəmsə 1.7 idi, nə isə bunlar olarsa içməyin, istifadə eləməyin. Hətta bir arada Türkiyədə qablardan şişə qablara keçmə məsələsi müzakirə olundu ki, həmin qablar istifadə olunmasın. Bu barədə çoxdan da narahat edir. Digər su dağıtıcılara mən soruşmuşam, amma qaneedici cavab almamışam. Sizdən soruşmaq istəyirəm. Yəni həqiqətən o 19, çünki o dəfələrlə istifadə olunur. Veririk, dəyişdiririk, gətiririk, evdə istifadə etdiyimiz o suları dəfələrlə istifadə edirik. Bu nə qədər sağlığa zərərlidir və ya zərərsizdir? Xahiş edirəm, bu barədə qısa bir məlumat verəsiniz. Sağ olun. Suala görə sizə təşəkkür edirəm. Aktual sualdır. Bu günlər ümumiyyətlə PET qablaşdırmanın insan səhhətinə ziyan olacağı belə, yəni müzakirə olunan bir mövzudur. İnsanlar çox yaxşı bilir ki, şüşə qablaşdırma PET qablaşdırmaya nisbətən bahalıdır və daha da sağlamdır. Sadəcə olaraq PET qablaşdırmanın müxtəlif üstünlükləri var. Mən hələ balacadan danışım, yəni bunu maşında, uşaqların istifadəsində, idman salon, belə deyək, sport komplekslərdə və s. yerlərdə istifadəsi daha asandır və təqdimatda da göründü. Yəni bu da bir ənənəyə çevrildi, bu da bir vərdişə çevrildi, bu da bir istehlakçı davranışına çevrildi ki, yəni PET bilirəm ziyandır, amma istifadəsi çox rahatdır və orada yazılıb bir dəfə istifadə elə at. Düzdür, balaca qablaşdırmalar bir dəfə istifadə elə olunur, atılır. Amma böyük qablaşdırmalar çox aktual problemdir və bu problem Türkiyədə çox böyük səviyyədə müzakirə olunur. Mən sizlə tamamilə razıyam. Bir, ikinci, üçüncü dəfə istifadədə o qablaşdırmalar suyun tərkibinə belə deyək, xoşa gəlməz təsirlərini göstərir. Çox təəssüf hissilə deyirəm ki, bizdə ikinci dəfə qablaşdırma yoxdur. Bəlkə də bu pozitiv bir cavabdır. Çünki biz istehsalatı Naxçıvanda elədiyimizə görə oradan bu qablaşdırmanın gəlməyi, bu qablaşdırmanın geri dönməyi çox baha başa gələn bir prosesdir və buna görə biz bildiyiniz dispenser sularını istehsal eləmirik. Biz 19 litri su istehsal eləyirik ki, onun da qablaşdırmasını geri götürmürük. Amma mən sizinlə tamamilə razıyam, o 19 litri ikinci, üçüncü istifadədə çox zərərlidir insanlar. Sağ olun, cavabınıza görə. Deməli, bu məqamla, bu sualla əlaqədar bir məqamı deyim. Deməli, 98-ci ildə Coca-Cola bizə araşdırma sifariş vermişdi. Bu plastik qablar təzə-təzə bazara girirdi. Üstündə yazmaq istəyirdi ki, depozit deyil. Amma
Bilmirdiler ki, bunu insanlar başa düşecek, yoxsa başa düşmeyecek. Biz fokus gruplar keçirdik. Məlum oldu ki, depozit sözünü banka, əsasən deyək ki, banka transfer edirlər. Amma bu tulkada depozit sözünü anlamırlar. O vaxtdan Coca-Cola qərar verdi ki, hələlik o fikri yığışdırsın. Amma indi, təbii ki, insanlar bilinçlidir, bilir ki, bu depozit deyil. Yəni, qaytarmaq mümkün deyil. Mən o xanıma da sual verməyə icazə verim. Təşkilatçılardan da işarə gözləyəcəm ki, bitirək yoxsa yox. Buyurun, xanım. Birinci sualım Ramin bəy olacaq. Mən özüm maşını vuranda, başqasının maşını vurmuşdum və başqa mən sığorta şirkətində, icbari sığortadayam. Nümayəndə gəldi və heç bir artıq əksik sual vermədən zərər çəkənin dedi ki, bəs üzərimizə götürüldü, çünki siz sığortalısınız. Mən malım avtomatik 2 dənə variant gəldi. Ya o insanın maşını doğrudan ucuz idi, ona görə mənə qaşın üstündə gözün deyən o, gözün üstündə qaşın var deyən olmadı. Ya da ki, mən ilk dəfə sığorta şirkətini üzləşdiyimə görə sanki loyallaşdırma taktikası varmış kimi ki, onlardan incimiyim, küsmüyüm. Həmən, belə deyim ki, sığorta şəkillər çəkildi və o insanın xərci ödənildi. Və şəxsən mən o adama öz nömrəmdə vermişdim ki, sizi incitmiş olarlarsa, əgər bir həftə 10 gün ərzində yerini yetirməzlərsə, əlaqə saxlayın. Və ondan mənə zəng gəlmədi. Mən bildim ki, hər şey belə deyim ki, çox gözəl səviyyədədir. Yəni, ümumiyyətlə, sığorta şirkətlərində varmı belə bir sistem ki, müştəri bazamıza bu insan iki dəfə müraciət edib, ona heç bir söz deməyin. Çünki mən fikirləşirəm, doğrudan mən gedib Galinvagen vursaydım da, həmən gəlib heç bir problem yoxdur deyib, sadəcə bir iki vərəqə imza atmağımla məsələ həll olunardımı, yoxsa yox? Mələk xanım, mən bir şey deyə bilərəm ki, sizin bu PR marketing sahəsində biraz bilinən adam olmağınız o məsələnin tezəlliyində kifayət qədər yardımcı olub. Və ümumiyyətlə, belə bir fikir də var söz keçilərdə, ümumiyyətlə, xanımları incitməməyə çalışırlar. Çünki xanımın dedikodusu daha şey yayılır. Və bir sığorta... Üzr istəyirəm, mən həmin gün gəldim ətrafımda hər kəsə dedim ki, filan sığorta şirkətində çox razı qalmışam. Çünki gəlib həmən problemi həlləyib, incitmədən gətirir. Yox, həqiqətən təsdiq olmuş bir variantdır. Həqiqətən işləyir. Çünki, məsələn, biz 2012-ci ildə Bakı sığorta haqqında müştərilərin münasibəti tamamən olumsuz və negativ idi. 2-3 il ərzində biz yalnız onu insanlara sığorta ödənişlərində daha çevik həllər təqdim eləməklə onların arasındakı o fikir mübadiləsini pozitiv bir platformaya çevirməklə əldə edə bildik ancaq bu formada. Amma qaldı ki, məsələnin icbari olması. İcbaridə məsələ daha təsəllü olunur. Çünki o bütün hallarda qanunvericiliklə tənzimlənir və hansı hallarda ödəniş olunma bilməz, o konkret yazılıb. Amma kaskoda olsaydı, düşünürəm ki, müəyyən qədər vaxt tələb oluna bilərdi sizdən. Amma bunun daha təsəllü olmasını, birincisi sizin xanım olmağınız, ikinci bəlkə də müəyyən haqqında, sizin haqqında məlumatları var. Üçüncü də icbari olması təsir eləyib bu məsələnin özünə. Çox sağ olun. Natiq bəyədə sualım var, icazə versin. Namiq bəyə. Bəli, Namiq bəy. Yəqin ki, qarşılaşmışsınız da, misal üçün, hansısa müştəriyə reklam PR strategiyası hazırlayanda, məsələn, o məhsulun bazarı çıxardılması üçün sponsor paketi təklif eləmişsiniz və, məsələn, orada müdiriyyətlə nə qədər səmimi münasibətləriniz olur müştərilərinizin bilmirəm, amma, məsələn, olur ki, arada müdiriyyət radikal şəkildə deyir ki, mənim filan verilişin aparıcısı mən bəyənmirəm, şit gəlir mənə və halbuki siz bilirsiniz, o auditoriyasından onu potensial müştərisi tamamilə üst-üstə düşür. Belə şəkildə prinsipal yanaşırsınız ki, əgər mən atifiçi adamsa belə deyək, cavabdı həmsə bu brendə. Mən dediyim olmalıdır, yoxsa ki, siz demişkən o xaç atası kimi qarşısında büzüşüb deyirsiniz, okey, yaxşı, siz deyən olsun. Çox özür istəyirəm, biraz belə açıq şəkildə danışdım. Deməli, biz araşdırma keçiləndə, fokus qruplarda, bu marketoloqdur, reklamçılarda qayda var da, dəvət eləmək olmaz. Çünki çox danışırlar. O fokus qruplarda, yəni, bütün dünyada belədir. Da qayda elədir ki, fokus qruplara olar dəvət eləməz. Ona görə bir neçə dəfə demişəm. Bir də xatırladım ki, yəni çalışaq sualların çayı çox olsun, qısa. Sual var ki, bizim CEO-ları, konsultasiya qarşı ön yargıları. Mən şirkətlərə və ya banklara konsultasiya verəndə, mənim konsultasiyalarım çox maraqlı olur. Mənə deyirlər ki, axşam filan restoranda kabinet sifariş eləmişəm, görüşək. Görüşdən sonra deyir ki, fəxri xayiş yerim, heç kimə demək ki, mənə konsultasiya verirsən. Avropada, qərb dünyasında ümumiyyətlə psixologlara, ailə psixologlarına, biznes psixologlarına müraciət eləmək çox normal haldır. Mən hər şeyi özüm bilə bilmərəm, psixologun dəstəyinə ehtiyacım var, konsultasiya elədi. Konsultanta və ya marketologa, marketing mütəxəssisinə burada Namiq bəyində vurguladığı müştərilərin replikalarını görsək, o yanaşma Azərbaycanda var konsultasiya xidmətinə qarşı. Çünki nəticə etibarilə o insan deyir ki, mənə məyər 10 milyon, 100 milyon mülkiyyətim və ya məhsulum varsa, deməli, mən sənin ağıllıyam. Amma Azərbaycan reallıqlarını biz bilirik ki,
mülkiyyət və mal varlıq insanın intellekt və bilik səviyyəsinin birbaşa göstəricisi deyil, ən azından indi. Ona görə mən düşünürəm ki, bu çox normal aldı. Azərbaycan 20 illik bir yol keçib, bundan sonra da böyük ehtimal uzun bir yol getməliyik ki, bizim şirkət sahibləri itkilər verərək, çünki öyrənmək meyilli deyillər, oxumağa meyilli heç deyillər. Şirkət sahibləri, böyük şirkət sahiblərindən söhbət gedir. Onlar bu səhvləri buraxa-buraxa işi öyrənsinlər. Yəni, bu çox normal prosesdir məncə. Salam. Mənim sualım Ramil bəyədir, sığorta ilə bağlı. Ramil bəy, belə bir sual verəcəm sizə. Deməli, nəqliyyat vasitəsinin sahibi dəyişdiyi zaman hər hansı bir qəza şərait, qəza baş verərsə, bu zaman sığorta şirkəti necə addım atır? Çünki hal-hazırda mən o şəkildə avtomobili idarə edirəm. Yəni, deməli, sığorta tamam bir başqa adamın adınadır, amma avtomobil mənim üzərimədir. Çox qısa olaraq mən sizə deyim. Yəni, siz avtomobil sahibisinizsə, çox güman ki, sizin həm kasko sığortanız var, həm icbari sığortanız var. İcbari sığortada belə bir anlayış vardı ki, demək 2013-cü ilin iyun ayında qədər, əgər avtomobil sahibi dəyişirsə, məsələn, siz avtomobili başqasına satırsınızsa, o icbari sığorta avtomatik ləğv olunur. Ləğv olunur və siz gəlib yenidən yeni avtomobil sahibinin, avtomobilin yeni sahibi kimi yenidən onu sığortalamalısınız. Amma daha sonra onu ləğv elədilər. Yəni, dedilər ki, məsələ burada belədir. Avtomobili satırsınızsa, icbari sığorta qüvvədən düşmür. Amma siz sığortalı deyilsiniz və satdığınız adam, yəni kim ki satıb sizə maşını, o gedib sığortanı ləğv eləyə bilər və sizin məlumatınız olmaya bilər. Bu halda siz çox güman ki, yoxlamalısınız avtomobili hal-hazırda sığortalıdır yoxsa yox. Çünki sığortalıdır. Yox, sığortalı. Ola bilsin ki, o sizə o avtomobili satan insan gedib müqaviləni ləğv elətdirib, onun hüququ var. Və sizin məlumatınız yoxdur. O baxımdan bilirsiniz də, yəni cərimə nəzərdə tutulub, 50 manat cərimə. Yəni o həm o cərimənin qarşısını alarsınız. Bir onu yoxlayın. 9707-yə öz avtomobil nömrəsini göndərin, gələcək. Amma qaldı ki, kasko sığortasında, könüllü sığortada orada birmənalı imtinadır. Yəni sizin əgər avtomobili almağınız barədə sığorta şirkətinin məlumatı yoxdursa, siz hadisə törətdiyiniz zaman sizə imtina olunacaq. O baxımdan avtomobili hansı sığorta şirkətinə sığortalıdırsa, sizə avtomobili satan şəxslə bir yerdə yaxınlaşmalısınız, o ərizə yazmalıdır, sizi sürücü kimi əlavə eləməlidir ki, siz avtomobili sığortalı kimi idarə eləyəsiniz. Hal-hazırda siz sığortalı deyilsiniz. Aydın, çox sağ olun. Buyurun, siz sual verin. Mikrofon. Vüqar Məhrəmov, Vitam şirkəti. Sualım Fəxri müəllimədir. Fəxri müəllimə iki sualım olacaq. Birinci sualım o idi ki, nə üçün mikrofondan istifadə etmədiniz? İkinci sualım o idi ki, bu Fəxri müəllim bir məsələ dedi ki, bütün firmalarda marketing şöbəsi qədər digər şöbələr vacibdir, əmək ehtiyatlarının idarə olunması və s. Amma bir məsələ var ki, bu kiçik böyük firmaların təbii ki imkanları yaxşıdır. Bu yaxşı mütəxəssislər saxlaya bilər. Amma kiçik firmalar bu məsələlərdə necə işini qurmalıdır? Yəni bu barədə fikrini. Ümumiyyətlə bütün şöbələri yüksək səviyyədə mütəxəssis saxlamaq onların, yəni bu məsələni. Mən qısaca birinci sualı deyim. Mən çıxışlarımda heç bir zaman mikrofon istifadə eləmirəm. Çünki mikrofon birinci növbədə emosiyaları öldürür. Mən emosional çıxış edirəm. İkincisi, mikrofonu bu şəkildə tutdum mu, bədən dilim itmiş olur. Mən əgər döyüşü iki əllə apara bilirəmsə, artıq bir əllə aparıram. Mikrofonu ona görə istifadə eləmirəm. O ki, qaldı kiçik şirkətlər neynəsin? Kiçik şirkətlərə mən hesab edirəm ki, sahibləri və ya ümumi idarəçiləri, yəni baş direktor və ya şöbə müdürləri özləri kifayət qədər universal insanlar olmalıdır. Çünki bir 30 nəfərlik bir şirkət, bir mağazadan ibarət olan bir şirkətin 12-15 mağazadan ibarət olan bir şəbəkədən, amma eyni məhsul satan şeylərdən firma olsa belə, bunların hər birinin ehtiyacları fərqlidir. Əgər bir mağazadan ibarət olan şirkətin sahibi özü həm logistika işini görə bilirsə, həm insanları işə götürürsə, 15 mağazadan ibarət olan şirkətin artıq HR şöbəsi olmalıdır. Artıq bunları ixtisaslaşmaya getməlidir. Mən düşünürəm ki, şirkətin çapı nə olursa olsun, şirkətin rəhbərliyi daim inkişaf edən insan olmalıdır. Çünki onlar, hətta belə deyim də sizə, mən bir HR mütəxəssisini işə götürsəm belə,
Mən ən azından onun gördüyü işlərin və getdiyi istiqamət haqqında ümumi məlumatlarım olmalıdır ki, atdığı addımların doğru olub. Yəni mən gözü bağlı ona mən etibar eləyə bilmərəm təbii ki, tamamilə işi. Yəni bütün sahələrə bu aiddir. Ona görə düşünürəm ki, şirkətin çapından asılı olaraq o belə deyim də bir mağazadan, yəni sadə bir misaldır, bir mağazadan ibarət olan firma özü işlərini həll eləyir. Çünki o ehtiyaclarını həll etmək üçün kifayət qədər imkanları çatır, o ona çatır ancaq. 3-5 mağaz arası olan, misal çəkirəm, yenə firma outsource eləyə bilər, daha böyükləri artıq şöbəni özündə aça bilər. Sizə də, spikerlərə də təşəkkür edirəm. Təşkilatçılara bir təşrifim var, iştirakçılar da təbii ki. Bu təşrifim odur ki, növbəti illərdə forumun biraz dəyişik formada keçirsələr daha yaxşı olar. Formatın bir balaca dəyişmək lazımdır. Mən hesab eləyirəm. O baxımdan da təşkilatçıların da adından təşrif eləyirəm ki, durmadan təşriflər göndərəsiniz. İstər sosial media ilə, istərsə də şəxsi formada. Hesab eləyirəm ki, ən gözəl ideya sizdən gələcəkdir. Çox sağ olun. Sizin icazənizlə mən spikerlərə sertifikat təqdim eləmək istəyirəm təşkilatçılar adından. Fəxri müəllim. Təşəkkür edirəm. Var, çəkillər. Ramin Məmmədov. Altun Novruzov. Namik Bayramov. Çıxış üçün hər birinizə təşəkkür edirik. Növbəti panelimiz karyera paneli olacaq.